Başla. Könül başla. Axşamınız xeyir olsun xanımlar. Adım Abbasova Könüldür. 2 ilə yaxındır ki, Home Life şirkəti ilə əməkdaşlıq eləyirəm. Ləl rütbəsinə qədər gedib çıxmışam, amma hal-hazırda turkuaz rütbəsindəyəm və çalışacağam bu gün bildiyim qədər məhsullarla sizi tanış eləyim, stokda olan məhsullarla. Deməli, ilk öncə başlayaq nəfəs təravətləndirmək üçün olan ağız spreyindən danışaq. Bu sprey həqiqətən özüm də almışam, uşaqlara da çox gözəl təsir eləyir. Ağızda olan qoxunu götürür. Çünki tərkibində bal, mixək var, nanə var, tərkibində mental da var ki, o mentol da nəfəsi çox gözəl, yəni ağızda olan qoxunu təravətli eləyir də. Elə bil ki, sinədə olan sinəni açır sanki. Həmin boğaz ağrısına çox gözəl faydası var. Tərkibində mixək güclü antioksidantdır, diş ağrıda, yəni ağrıları da götürür. Yəni dişiniz ağrıdığı zaman bu məhsuldan dişinizə də vura bilərsiniz. Bəzi xanımlar deyir ki, yoldaşım yəni bunu istifadə edəndən sonra yəni siqareti də tərk edib. Yəni özüm şəxsən elə bir yəni istifadə eləyəndə, yəni bilmirəm, yəni yoldaşım siqaretdən istifadə eləmir. Amma elə xanımlar var ki, deyir ki, tərk edir, siqaretdən tərk edir. Yəni buna bağlı da bu məhsuldan bu cürdə istifadə etmək olar. Ən çox qış vaxtıdır. Rahat şəkildə boğaza istifadə edə bilərsiniz. İkinci bizim məhsulumuz burada kömürlü diş pastasıdır ki, kömürlü diş pastası dişləri çox gözəl ağardır. Yəni təbii məhsuldur. Çünki təmiz bitki, yəni həm bitkilərdəndir, ümumiyyətlə buranın digər məhsulları da vardır. Diş pastaları indi hal-hazırda onlar yoxdur, kömürlü var. Yəni təbii olduğuna görə, heç bir qatqısı olmadığına görə, yəni ziyansız olaraq diş pastasıdır. Çox rahat şəkildə özünüzdə, uşaqlarınızda istifadə edə bilərsiniz. Həqiqətən də dişlərdəki olan ərpi, sarılığı çox gözəl aparır. Özümdə istifadə edirəm, görürəm ki, yəni dişləri qəşəng təravət eləyir. Sonra bizdə damla saqqızlı diş macunu var. Bu da bir başqa cür diş macunudur. Deyim ki, kömürlü bundan daha gözəldir, amma bu da çox qəşəngdir. Bunu da bəyənirlər. Digərləri də bu məhsulumuz nanə aromalı ağız bakım suyudur. Yəni bunu da ağza alıb, yəni damaqları möhkəmləndirir. Bunun da yəni dişlərə faydası var. Yəni ağızda olan bu da qoxunu götürür. Çünki tərkibində nanəlidir. Yəni ağzı sadəcə olaraq ağzınızı yaxalayırsınız. Yəni bax bu məhsul onun üçündür. Ağzı yaxalamaq üçündür. Qəşəng, yəni çox gözəl qoxusu var. Nanəli qoxusu olan bu sudan belə istifadə edə bilərsiniz. Sonra bizim bebe kremlərimiz var. Ümumiyyətlə mənə sual gəlir ki, yəni bizim bebe kremlərimizin yəni dərini qurudurmu? Çünki bəzi deyir tonal kremlərdən istifadə eləyirik, dərimizi qurudur və yaxud da dəridə yağlılıq effekti yaradır. Amma bizim tonal kremlər həqiqətən çox gözəldir. Dəridə çox gözəl hopur. Eyni zamanda həm günəşdən qoruyucudur. Yəni ultrabənövşəyi şüalardan qoruyur. 50% SPF-dir. Eyni zamanda da hər üçü ayrı-ayrı, həm light kremdə, həm BB yoğun kapatıcıda, eyni zamanda da digər medium olanımızın hər birinin tərkibində, yəni fərqli-fərqli qidalandırıcı maddələr var. Həm vitamin E var, gül suyu var, hansındasa var idi, o gül özü idi, nə idi, yoxsa gül yağı idi, belə bir yəni tərkibləri var ki, çox qəşəngdir. Onlar yəni dərini həm qidalandırır, həm də ki şeydir, tonal kimi dərini yəni çox gözəl örtür. Yəni dəridə olan ləkələri, dəridə olan məsamələrin üstünü örtür, ləkələrin üstünü qapatır. Yəni çox gözəl, pürüzsüz bir effekt yaradır da dəridə. Həm də ki bunu çəkib rahat şəkildə günəşə də çıxa bilərsiniz ki, o yəni dərinizi günəşə qarşı da qoruyur. Ümumiyyətlə dərinimizin, yəni çoban yastığına gələk, üz yuma yeri nədir? Ümumiyyətlə biz çalışmalıyıq ki, dərimizin növünü çox düzgün şəkildə bilməliyik ki, dərimizi düzgün qulluq eləyək. Çünki biz dərimizin növünü bilmədən dərimizə rahat həm qulluq eləyə bilmərik, həm də ki, yəni məhsulları düzgün seçə bilmərik. Bu da yanlış nəticəyə gətirib çıxarda bilər. Buna görə də bu çoban ümumiyyətlə çalışın üzünüzə sabun vurmayın. İlk öncə onu deyim. Çünki sabun üzü qurudur. Biri var, indi bakım sabunları bu başqa. Amma bizim evdə istifadə edəcəyimiz əl sabunları hansı ki var, ondan üzü qətiyyən yumaq olmaz. Amma üzü çalışın üz yuma gellərindən, üz yuma köpüyündən istifadə eləyəsiniz ki, yəni o daha üzü təravətli eləyir. İndi bizim çoban yastığı üz yuma gelinə gələk ki, ümumiyyətlə çoban yastığının tərkibində yəni bu üz dərisini qidalandıran, üzdə olan bu maddələr mübadiləsini balanslaşdıran, üz dərisini cavanlaşdıran azulin adlı maddə var.
Ona görə də günümüzdə bir çox ümumiyyətlə kosmetik məhsulların tərkibinə baxsanız, görərsiniz ki, orada deməli çoban yastığı bitkisindən çox istifadə olunur. Yəni bu həm üzdə olan sızanaqların da azalmasına səbəb olur, həm üzdə olan ləkələrə kömək eləyir. Məsəl üçün ola bilər günəş ləkəsi, günəşdən düşən ləkələr və yaxud da doğum sonrası əmələ gələn ləkələrə də çoban yastığı bitkisinin çox gözəl faydası var. Ümumiyyətlə bunun tərkibində sarı kantaron var, aynı səfa bitkisi var, gliserin var. Gliserin özü çox güclü nəmləndiricidir. Bilirsiniz ki, qış aylarında ümumiyyətlə dəridə pullanma olur, qaşınma olur, dartınma hissi yaranır. Yəni bu zaman bizim yəni nəmləndiriciyə ehtiyacımız var ki, bu da bütün nəmləndiricilərin tərkibində olan ən əsas maddələrdən biri də gliserindir ki, bir çox nəmləndirici kremlərin tərkibində bu gliserin var. Həm eyni zamanda gliserin ləkələrə də xeyri var. Bundan başqa tək ləkələr üçün deyil də, yəni həm də dərini çox gözəl nəmləndirir. Çünki yaş artdıqca bizim dərimizdə təbii nəm balansı azalır. Nəmliyi azaldığına görə biz daimi olaraq dərimizi təbii nəmli saxlamalıyıq. Və bunun tərkibində, yəni bu deyim ki, bu maddələr bir çox bitkilər, kremlərində tərkibində var bu bitkilər. Yəni ümumi olaraq danışıram ki, yəni rastınıza çıxsa artıq biləsiniz ki, bu kremdə ki, yəni bu bitki nə faydası var. Tərkibində sarı kantaron var. Bəzən bizim o kantaronla olan kremimiz var ki, hansı ki, çox adamlar soruşur ki, bu krem nə üçündür? Sarı kantaron özü, yəni bizim Azərbaycan dilində bu dazı otu bitkisidir də, yəni kantaron bitkisi dazı otudur ki, hansı ki, dəridə virusları, bakteriyaları öldürür. Yəni dəridə olan sızanaqları. Bir dəqiqə gözlə Könül. Xanımlar, siz ekranı görürsünüz, məndə qaraltı görünür. Ya. Xanımlar. Hə, indi açdım. Görünür? Hə, indi görünür. İndi göründü, qaraltı idi. Deməli ki, şeydir. Bunun tərkibində sarı kantaron var ki, hansı ki dəridə olan sızanaqlara da kömək eləyir. Sızanaqdan yaranan bu ləkələrə də çox böyük faydası var. Və yaxud da ki, o köhnədən qalan sızanaqların ləkələrini aparır. Yəni çox yaxşıdır sarı kantaron. Eyni zamanda yəni düzənli olaraq istifadə etsəniz dərini həm nəmləndirir, həm də qəşəng, yəni dərini çox gözəl sakitləşdirir, qıcıqlamadan qoruyur. Çünki tərkibdə antioksidantlar çoxdur. Bax, o da onun sayəsində yəni cildi çox qoruyur. Bundan başqa bunun tərkibində deməli aynı safa cilt kremi var. Həm yəni aynı safa kremi burada da ayrıcalıqda var. Yəni hal-hazırda o haqqda da danışıram. Aynı safa cilt kremi də özü çox gözəl qoruyucudur və cildi nəmləndirir. Çünki ən çox həssas cildlər, yəni bizdən soruşurlar ki, yəni dərim çox həssasdır. Hər kremi götürmür, hər losyonu götürmür. Dərim başlayır səpməyə, qaşınmağa. Yəni bax bu cildi həssas olan xanımlar üçün mütləq şəkildə aynı safa bitkisindən olan cilt kremini yəni məsləhət görün, ondan istifadə eləsinlər. Aynı safa cilt baxım kremindən həm varikozda da istifadə olunur, ekzemada, sivilcədə, məsələn əldə, ayaqda göbələk olsa ondan istifadə eləyə bilərsiniz. Sonra uşaqlarda bişməcə olarsa, yəni o kremdən orada çəkə bilərsiniz. Sonra qış vaxtı dəridə olan pullanma, qaşınma, dartınma hissləri varsa və bu zaman yəni bu problemləri aradan qaldırmaq üçün rahat şəkildə yəni aynı safa cilt baxım kremindən siz istifadə eləyə bilərsiniz. Sonra gəlir digər üz yuma gelimiz. Bu da çoban yastığılı, üzr istəyirəm, çay ağacılı üz yuma gelidir ki, ümumiyyətlə çay ağacı üz yuma geli deməli yağlı cildlər üçün nəzərdə tutulmuşdur. Yəni bizim çoban yastığılı üz yuma geli, üzr istəyirəm bunu deyim, yəni həssas cild dərilər, quru dərilər və normal dərilər rahat şəkildə bu məhsuldan istifadə eləyə bilərlər. Amma bizim bu çay ağacılı üz yuma gelimiz bu ancaq yağlı dəri olan, düzdür, bütün dərilər üçün nəzərdə tutulub, amma daha çox dərisi yağlı olan xanımlarımız, bəylərimiz istifadə eləsin. Çünki deməli çay ağacı bu bitki özü Avstraliyada yetişən bir bitkinin yarpaqlarının buxar yöntəmi ilə elə bir damlatılaraq əldə olunan yağ növüdür. Yəni ümumiyyətlə tarix boyunca bu çay ağacının yağından cilt
problemlərindən, yəni tədavi eləmək üçün, müalicə eləmək üçün istifadə olunub da. Ən çox da sivilcə problemlərindən yağlı dəridə istifadə olunur. Ona görə ki, o bakteriyaların və virusların üzərində çox böyük təsiri var. Yəni ona görə də bu çay ağacından, yəni bu problem üçün çox yəni istifadə eləyirlər. Ona görə tək bunun tərkibində də sarı kantaron var, bunun tərkibində də çoban yastığı var, aynı safacit kremi var. Ona görə rahat şəkildə sızanaqdan əziyyət çəkən xanımlar, yağlı dərili xanımlar, bax çay ağacı üzüyuma gelindən istifadə etsinlər. Çünki digər dəri tipli xanımlar məsələn bunu alıblar və mənə şikayət ediblər ki, dərim quruyur. Çünki bu onun dəri tipinə uyğun deyil. Ona görə də mütləq şəkildə kosmetik vasitələri verəndə mütləq onun xanımların dəri tipini soruşun. Yəni bu quru dəri üçün nəzərdə tutulmayıb da. Yəni daha çox yağlı dəridə daha çox effekt verir. Digər kremimiz bizim nəmləndirici kremdir. Ümumiyyətlə bu nəmləndirici kremləri quru dərilərdə daha çox istifadə eləyirlər. Quru dəridə nədən əmələ gəlir? Bir çox xanımlarda mədə-bağırsaq sistemlərində problemi ilə əlaqədar və yaxud da endokrinoloji xəstəliklər, məsələn, zob xəstəliyi zamanı və yaxud da bədəndə hansısa minerallar çatmır, ona görə də dəridə həddindən artıq quruluq olur. Bu nəmləndiricidən əlavə bizim zeytun yağlı nəmləndiricimiz də var idi ki, deməli hal-hazırda o bitib, bu sadə olan deməli nəmləndiricimizdir. O yoğun nəmləndirici olan, yəni zeytun yağlı tərkibli olanın tərkibində də şi yağı var, zeytun yağı var, gliserin var, E vitamini var. Yəni bu kremin də ən əsas tərkibində olan yağlardan biri də şi yağıdır ki, ümumiyyətlə bu yağdan yəni çox istifadə olunur. Bu elə bir ağacdır ki, bu şi ağacı, şi bata olanın, yəni o ağac qoz boyda meyvələri var və onun həmin bu deməli yağ A, E vitaminlərinin olduqca zəngindir və ümumiyyətlə bu şi yağı dəridə olan qıcıqlanmış, qırmızı, həssas, həddindən artıq quruluqdan əziyyət çəkən, yəni dəri üçün olduqca faydalı bir yağdır. Bundan əlavə onun tərkibində həm də zeytun yağı da var. Zeytun yağı özü ən güclü antioksidantdır da, çox güclü yağdır. Dəridə olan, yəni quruluğu çox gözəl aradan qaldıra bilir, dərini güclü nəmləndirir. Yəni tərkibində çox güclü E vitamini var. Bundan əlavə zeytun yağının tərkibində təkcə E vitamini deyil, eyni zamanda A vitamini var, D vitamini, K vitamini var. Bir də ki, zeytun yağının tərkibində dərinin iltihabını azalda bilən aleyik turşusu var. Yəni ki, yəni bu yoğun nəmləndirici bu kremimizdən təkcə quru dərilər deyil, sızanaqlı yəni dərilər də istifadə edə bilər ki, çünki zeytun yağı çox güclü iltihab əleyhinə, yəni iltihab əleyhinə olan o aleyik maddəsi, yəni iltihabı qurudur, sızanaqları qurutma effekti var. Bizim bu azonlu zeytun yağımız var, azonlaşdırılmış zeytun yağı, siz ondan da istifadə edə bilərsiniz. Yəni həm güclü nəmləndiricidir, eyni zamanda dəridəki iltihabı da azaldır. Yəni sızanaqlı dərilər də rahat şəkildə istifadə edə bilər. Bu biri nəmləndirici, orta nəmləndirici kremimiz o dərəcədə yağlı deyil. Bunu əllərinə də istifadə, xanımlar yəni əllərinə də istifadə edə bilərlər. Amma digəri bu zeytun yağı ilə olan bundan daha güclü kremdir. Sonra burada bizim ərik çərdəkləri ilə aşındırıcı krem. Bu nə deməkdir? Bu skrabdır, üz üçün olan skrab. Çox gözəl qoxusu var, özüm də istifadə eləmişim. Xırda duz kimidir. Yəni ümumiyyətlə həftədə bir dəfə, 2 dəfə məqsədə uyğundur ki, yəni pilik geldən və bu ərik çərdəkli bu aşındırıcı kremdən istifadə edə bilərsiniz. Çünki bu yəni ümumi təmizlik kimi gedir də. Yəni dərini elə bir dəfə daha dərinə təmizləmək üçün, məsamələrin açmaq üçün, dərinin rahat nəfəs alması üçün bunlardan istifadə eləmək lazımdır. Bu ərik çərdəkli olan bu kremimiz belə dəridə olan ləkələri ağardır. Özündə istifadə eləmişəm. Həqiqətən də dərinin rəngi çox gözəl olur. Ondan sonra keçirik qara kömürlü maska. Bundan ən çox kimlər istifadə eləsin? Düzdür, bütün cilt tipi istifadə eləyə bilər. Ən çox dəridə olan qara nöqtələr üçün, sızanaqlar üçün daha çox effektlidir. Bunu da üz dərisinə nazik şəkildə çəkirsiniz, xanımlar. Gözaltı olmaz.
ümumiyyətlə kremlərimizin deməli gözaltı üzərinə yazılmayıbsa, heç bir kremi göz altına çəkmək olmaz. Çünki o bölgə çox həssas bölgədir. Ancaq üz dərisində istifadə edə bilərsiniz. Bir də ki, boyun hissəsinə də. Çünki boyundur, boğazı, bunlar tez qırışan yerlərdir. Yəni istifadə etdiyiniz kremlərdən o nahiyədə çəkə bilərsiniz. Aha, bu kömürlü maskamız isə nə üçün lazımdır? Kömürlü maskanı deməli nazik təbəqə şəklində üzünüzə çəkirsiniz və qurumağını gözləyirsiniz. Quruyandan sonra aşağıdan çənə tərəf istiqamətinə yuxarı, yəni üzünüzü sanki soyursunuz. Soyaraq siz onu üzünüzə çıxarda bilərsiniz. Yəni ki, çəkib sonra yuyum effekti deyil. Mütləq şəkildə bu soyulmalıdır və soyulan zaman özünüz görəcəksiniz ki, həmin onun üzərində nə qədər qara nöqtələr var. Yəni o dəridəki olan ölü hüceyrəni atır. Çox gözəldir. Yəni kömürlü maska, yəni həm də dərini bir ton ağardır. Necə ki, onun diş pastası dişləri ağartdığı kimi maskanın özü də üz dərisini çox gözəl ağardır. Sonra gəlirik bizim misellar su, yəni cilt təmizləmə suyu. Mən sizə deyim ki, xanımlar, ilk öncə dedim ki, üzümüzü üz yuma geli ilə və yaxud da üz yuma köpüyü ilə mütləq dərəcədə yumalıyıq. Yuyandan sonra tək təmizlik bundan bitmir. Mütləq şəkildə üzümüzü təmizləmə suyu ilə silməliyik. Məsələn, tonik də olar, misellar su da olar. Misellar suyun tərkibində mineral sular var. Bu minerallar çox zəngindir və mineralların hər biri dərimizə lazımdır. Yəni bu misellar suyu ilə biz gözümüzü də silə bilərik, üz nahiyəmizi də silə bilərik. Tərkibində mən o gün baxmışdım, B5 vitamini də var. Yəni dərini çox gözəl nəmləndirir. Eyni zamanda dəridəki olan bütün kir qalıntılarını da, yəni məsamələri silə-silə biz o kir qalıntılarını da götürə bilərik ki, məsamələr tamamilə açılsın və bu açıldığı zaman dəri gözəl nəfəs alır. Heç vaxt makiyajla yatmaq olmaz. Adi kipriyin dibinə qədər orada belə dəri nəfəs almalıdır. Tərtəmiz silib makiyajı ondan sonra yatmalısınız. Yoxsa dəridə erkən qocalma başlayır. Sonra bizim aloe vera südümüz var. Bir şey deyim, əvvəllər bizim toniklərimiz var idi. Quru, normal cildlər üçün, yağlı cildlər üçün. Mən biləni o tonikləri yığışdırıblar, bəs əvəzinə aloe vera südü gəlib. Çünki bizim toniklərin birinin tərkibində də quru və normal cildlər üçün olan tonikin tərkibində aloe vera var idi. Aloe vera çox güclü nəmləndiricidir. Həm dərini qidalandırır, həm nəmləndirir. Eyni zamanda da antioksidant olduğu üçün yağlı dərilər də rahat şəkildə istifadə edə bilər. Çünki sızanaqları belə sağaltmaq xüsusiyyətinə malikdir. Yəni çalışın üzünüzü mütləq şəkildə misellar su makiyaj təmizləmək üçündür, amma aloe vera tonikdir. Yəni üzünüzü ondan sonra mütləq şəkildə toniklə tərtəmiz silin ki, üz dəriniz qidalansın. Sonra bizim gül bağçası əl üçün maye sabunumuz var. Bu da yəni çox gözəl qoxusu var. Yəni əl sabunlarıdır bunlar. Sonra bizim burada duş gelimiz, yasəmənli duş geli var. Bunun digər nar toxumu yağı ilə olan duş geli var. Yəni bədən üçündür. Bu üz üçün deyil. Yəni bu yasəmənli duş geli ilə nar toxumu yağı ilə olan duş gelimiz bu bədən üçündür. Sonra bizim Lovely olan sıvı əl sabunumuz. Bu da digər gül sabunu kimi, gül bağçası sabunu kimi. Bu da ki sıvı sabundur. Ancaq əlləri yuyursunuz. Əli, bədəni belə yuya bilərsiniz. Bu birlər də duş gellərimizdir bədən üçün. Sonra kişi üçün şampunumuzdur. Bundan kişilər istifadə edir. Yəni o da saç tökülməsinə qəşəng effekt verir. Bu da kişi bədən şampunu. Bundan bir aralar biz çox sifarişini yığırdıq. Sonra antiperspirant həm qadın üçün, həm kişi üçün. Mən sizə deyim ki, yəni qol altı çox, yəni biraz təhlükəli bölgədir. Çünki orada limfa düyünləri var, limfa vəzləri var. Ona görə çalışın ki, məsələn, yeniyetmə uşaqlarınıza tam təbii tərkibli olan antiperspirantlardan istifadə etməyinizi tövsiyə edin. Çünki digərlərinin tərkibində, çünki bunda elə bir maddə var ki, adı yadımdan çıxdı, amma bilirəm ki, bir dəfə sual verdilər ki, alüminium tozu, üzr istəyirəm, alüminium tozu var. Ümumiyyətlə, bu antiperspirantların tərkibində alüminium tozu var. Bir dəfə təlim vaxtı sual verirdi, yəni türk təlimçisinə sual verirdi ki, bəs bunda da alüminium tozu var. Dedi, var, amma normadan azdır. Amma bizim mağazada satılanların tərkibində olan alüminium tozu normadan çoxdur. Ona görə də onu, yəni cavan uşaqlara, elə özünüzə də istifadə eləmək yəni yaxşı deyil. Həm də ki, pul etibarilə yox, miqdarına görə bizim antiperspirantların içi daha doludur, daha bərəkətlidir. Yəni bundan istifadə etməyinizi daha çox tövsiyə eləyirəm.
Digər bir kremimiz ballı kremdir. Ballı kremin faydaları nədir? İlk öncə başlayaq. Dodaqlarda, dodaq üstündə falan bu kiçik yaralar olur, yaralar çıxır. Ağız içində, türklər ona aft yaraları deyir. Dayanmadan ağzın içindən, dodağın içindən yaralar çıxır. O yaralar zamanı bizim ballı kremdən əlinizə sürtərək o yaraları istifadə edə bilərsiniz. Sonra bişməcə zamanı da yadımdadır ki, mənim komandamda olan Nigar liderimin qardaşı qızının, yəni pampersdən yanı yanmışdı, bütün açılmışdı, uşağı yara olmuşdu. Həmin bu ballı krem sayəsində inanmazsınız deyir, 2 gün deyir çəkdim, yəni o qızartı, o bişməcə tamamilə getdi. Həm də ballı kremlərdə açıq yaralarda rahat şəkildə istifadə edə bilərsiniz. Bundan başqa üz üçün maska şəklində istifadə edə bilərsiniz. Çünki o yapışqan effekt verir. Siz də əlinizi üzünüzə vurub dartan zaman yapışqan olur da üz dərisi. Siz yapışqan elədikcə üzdə olan o qan dövranı siz yaxşılaşdırılmış kimi olursunuz da. Yəni qan dövranı yaxşılaşır və bu da üz dərisində olan qırışların açılmasına, dərinin canlanmasına böyük köməklik göstərir. Bundan əlavə ballı kremi biz ayaqlarda olan nə deyirlər ona? Varikoz zamanı da istifadə eləyirik. Çünki nə üçün? Çünki varikoz nədən əmələ gəlir? Varikoz qan toplantısıdır. Yəni orada qan dövranı yaxşı getmədiyinə görə, yəni həm ayaqlara ağrı verir, həm də qan dövranı yaxşı işləmir. Bunun üçün biz burada bayaq mən dediyim kimi bizim ağrı kəsici mazda istifadə edə bilərik. Eyni zamanda aynı səfa cilt bakım kremi ilə ballı kremi də qarışdırıb ayağa masaj formasına çəkə bilərsiniz. Yəni bu da çox gözəl effekt verir. Çünki yenə deyirəm, şirəli olduğuna görə hər dəfə biz o masajı elədikdə əlimiz yapışqan olur, yuxarı dartırıq. Bu da damarlar arasında olan qan dövranı yaxşılaşmasına səbəb olur. Bizim digər məhsullarımızdan biri də azonlu zeytin yağıdır ki, azonla zənginləşdirilmiş zeytin yağı. Amma bunun deyim ki, faydalarını saymaqla bitmir. Bu çox möhtəşəm bir yağdır. Ümumiyyətlə, zeytun yağı ayrı-ayrılığında özü deməli, antioksidant bir yağdır. Yəni, antioksidant bir maddədir. Yəni, saç dibindən tutmuş, barmaq ucuna qədər hər bir yerə faydası var. Təsəvvür edin ki, bunun içinə azon qatılıb. Azon da oksigendir. Çünki bəzən saçımız tökülür. Çünki qan dövranı orada yaxşı işləmir. Düzdür, daxili problemlər başqa ola bilər, vitamin, mineral əksikliyi də ola bilər. Amma ən çox da baş dərisində qan dövranı yaxşı getmədiyinə görə, yəni baş dərisi zəif olduğuna görə, yəni möhkəm olmadığına görə bu saç tökülmə prosesi baş verir. Bunda bəzi insanlar var ki, saçının müəyyən bir hissəsində və yaxud da üzünün müəyyən hissəsində, qol nahiyəsində müəyyən yerlərdə tökülmələr olur. Mən tövsiyə eləyərdim ki, həmin o tökülən yerlərə dayanmadan masaj eləyərək azonlu zeytin yağından istifadə edə bilərsiniz. Və yaxud da qaşınıza, kipriyinizə çox rahat şəkildə bu yağdan istifadə eləyin. Məsələn, dəri sallanmasına çox gözəl köməklik göstərir. Dəridə olan qırışlar üçün siz azonlu zeytin yağından istifadə edə bilərsiniz. Sonra bütün dəri xəstəliklərində istər pullanma, istər qaşınma, istər dəridə, məsəl üçün, göbələk əleyhinə, yəni hər bir problem üçün rahat şəkildə əl və ayağınıza, bütün dəriyə bundan çəkə bilərsiniz. Ən çox da effekti, təbii ki, bayaq dediyim kimi, varikoz damarlarda çox böyük effekt göstərir. Mən özüm yayda əllərimdə keyləşmə olurdu və mən bu yağdan istifadə edirdim. Həqiqətən ağrını belə götürürdü. Varikoz damarlarda da ən çox elə bir ki, bunu dəriyə çəkdiyiniz zaman dəriyə elə bir oksigenlə zənginləşdirdiyinə görə qan dövranı yaxşılaşdırır, qan yaxşı gedir, ağrı azalır. Yəni ona görə də dərin eyni zamanda üz dərisində də üzdə oksigenlə təmin elədiyinə görə, yəni üz dərisini canlanlaşdığını görəcəksiniz, üz dərinizin toparlandığını görəcəksiniz. Yəni bu zeytin yağı doğrudan da mükəmməldir. Bir də öskürüklə əlaqədar xanımlar, baxın qış fəsli elə uşaqlar var ki, nə qədər istəyir, böyüklər də olsun. Nə qədər eləyirsiniz, yəni öskürükdən azad eləyə bilmirsiniz də uşağı. İndiki dərmanların tərkibi də elə güclü deyil. Bunu həmin bu azonlu zeytun yağı ilə bizim məhsulumuz var, at kəstanəli masaj kremi, hansı isidici olanı deyirəm. Deməli, o isidici olanla həmin bu məhsulu qarışdırıb uşağın rahat şəkildə sinəsinə çəkirsiniz və onun üstünə əskini isti eləyərək üstünə qoyun. Yəni mütəmadi olaraq bunu 1-2-3 gün, 4 gün istifadə eləyin, çox gözəl nəticəsini görəcəksiniz. Çünki sinənin yumuşalmasında, tənəffüs sisteminin yəni asanlıqla bərpasında, o bəlğəmin yumuşalmasında
yaranmasında azonlu zeytun yağının çox böyük təsiri var. Yəni kompres şəkildə qoysanız, yaxşı effekti də alacaqsınız. Sonra lavanda yağı ilə saç spreyi. Ümumiyyətlə bilirsiniz ki, körpə uşaqlarda bu saçlarda bitlər əmələ gəlir. Cücülərdir, bitdi, bu əmələ gəlir. Aptekin özündə belə getsəniz, görəcəksiniz ki, sizə lavandanın yağından ibarət balaca bir dərman verirlər. Yəni ondansa lavanda spreyin effekti daha çoxdur və bunu mən satışını eləmişəm. Həqiqətən də yəni bundan çox gözəl, yəni satışı yaxşıdır. Yəni bu valideynlər çox razı qalırlar. Lavanda spreyi saçda olan, yəni böcəyin, nə bilim başqa bir yəni şeyləri də saça nəinki saçayı, yay vaxtı ki, uşağın üzərinə istəmirsiniz ki, ağcaqanad, milçəvəz və s. nəsə qonsun, rahat şəkildə bu spreydən onun ətrafına da vura bilərsiniz. Eyni zamanda da bit əleyhinə, saç diblərinə vura bilərsiniz. Saçda olan yağlılığı da götürür, həm də saçdan çox gözəl qoxu gəlir. Yəni lavanda spreyi sırf saç üçündür. Sonra bizim ayaqlara qulluq spreyimizdir ki, ayaqlarda bəzən tərləmə olur, ayaqlarda iyi gəlir. Rahat şəkildə. Bir də bizim xanımlar üçün olan bədən spreyimiz var ki, həmin o bədən spreyin də çox funksiyonalı olduğuna görə ondan ayaqlara da çəkə bilərsiniz və bu ayaq spreyi də ayaqlarda olan qoxunu götürür, ayaqlarda olan göbələk əleyhinədir, tərləməni götürür. Rahat şəkildə barmaqlarınızın arasına ayaq hər yerini çəkə bilərsiniz. Digər kremimiz isə bu sırf dabanlar üçündür. Məsələn, elə xanımlar var ki, dabanında həddindən artıq çatlar olur, düzdürmü? Bu çatları aradan qaldırmaq üçün daban kremi ilə bizim skraplardan da istifadə edə bilərsiniz. Skrapların özü də həddindən artıq nasırlı, qabarlı olan istər əllər, istər daban, ayaq nahiyəsinə rahat şəkildə ilk öncə o skraplarla ayaqlar yumşalır, daban yumşalır. Ondan sonra onun üzərindən yuyandan sonra, yuyub qurulayandan sonra təmiz vəziyyətdə dabanınızı bu kremdən çəkə bilərsiniz. Belə klok deyəndə, yəni pingvin klok da ayağınıza keçirə bilərsiniz, səhərə qədər qalsın, effekti daha yaxşı olar, amma belə açıq şəkildə də olar. Yəni dabanı çox qəşəng yumşaldır. Sonra bizim digər kremimiz, bayaq dediyim kimi aynı səfa cilt bakım kremi, bizim bu türklər gülünbahar ekstraktı deyir. Yəni bax bu bizim aynı səfa cilt bakım kremidir ki, bayaq dedim, həssas cilt dəriləri daha rahat şəkildə bundan istifadə edə bilərlər. Bizim digər kremimiz bu çay ağacı yağı və ada çaylı yağı ilə kremdir. Mən bayaq dedim, yağlı dərilər ümumiyyətlə problemli olur. Düzdür, çox gec qocalır, xarici faktorlara qarşı dirəncli olur. Yəni istər istidir, soyuqdur, şaxtadır, küləyə qarşı yəni dirəncli olur. Amma ki problemi odur ki, sızanaqlı olur. Gərək yağlı dərini yəni mütəmadi olaraq təmiz saxlayasınız. Yəni ümumiyyətlə üz yuma gelindən istifadə eləyəsiniz, tonikdən istifadə eləyəsiniz. Bir də ki yağlı dəri üçün ən gözəl bizim kremimiz hal-hazırda əlimizdə olan məhsulumuz çay ağacı yağı və ada çayı yağı ilə olan kremimizdir. Bu dəriyə yəni hopduğu üçün yağlılıq hissi yaratmır. Bu kremdən çalışasınız ki, gündə 2 dəfə, 3 dəfə istifadə edə bilərsiniz. Bu kremin tərkibində həm ada çayı var, həm çay ağacı var, bir də söyüd ağacının qabığı var. Allantoin maddəsi var ki, çox gözəl nəmləndiricidir. B5 vitamini, vitamin B5 var. Bu da çox güclü nəmləndiricidir. Kantaron yağı var, bayaq dediyim kimi, yaraları sağaldır. Ümumiyyətlə tərkibində olan bu söyüd ağacı qabığı bizim bir-iki losyonumuz var idi ki, yağlı dəri üçün istifadə olunan. Bax, onun tərkibində də var idi ki, söyüd ağacının qabığı, yəni bunun elə bir ki, dəridə olan hüceyrələri və artıq yağı dəridən çıxardır. Yəni dəridə olan yağlılığı götürür. Yəni bu söyüd qabığı hansı məhsulun tərkibində varsa, o yağlı dəriyə daha gözəl effekt göstərir də. Yəni çox qəşəngdir. Ümumiyyətlə bu söyüd qabığı ekstraktı həm dərini nəmləndirir, həm dərinin funksiyasını yaxşılaşdırır da. Elə bir ki, dərinin xarici mühitdən dərini qoruyur. Ona görə də yağlı dərilərə çox gözəl effekt verir. Ümumiyyətlə təkcə ondan yox. Bir də rozasiya dəridə qızartı olur. Belə bir problemi olan xanımlar var ki, sanki damarlar çölə görsənir.
Yəni qızılgül xəstəliyi deyirlər ona, rozasiya. Yəni o zamanda, yəni bizim bu çay ağacı kremdən rahat şəkildə ondan istifadə eləyə bilərsiniz. Eyni zamanda psoriazdır, ekzemadır. Bu problemlər zamanı da dərini qurutduğu üçün bax bu yəni məhsuldan istifadə edə bilərsiniz. Dediyim kimi tərkibində B5 vitamini də var. Bizim bayaq misillər suyun tərkibində də B5 vitamini var. B5 özü vitamini məsəl üçün deməli neyinir də dərini ultrabənövşəyi şüalardan qoruyur. Sonra hava çirkliliyi kimi ətraf mühitdən qoruyur. Dərini yəni çox gözəl eləyir də, dərini intensiv şəkildə nəmləndirir. Ona görə də hansı ki B5 vitamin tərkibli olan məhsuldan hansı xanımlar istifadə edirsə, onların dəriləri daha dolğun, daha gənc görsənir. Bu belə. Sonra bizim gəlir guarana gelimiz. Guarana gel nə üçün lazımdır? Ümumiyyətlə arıqlama üçün xanımlar set götürür. Bəzən deyirlər ki, arıqlamaq istəyirəm, ancaq bir məhsul ver. Ancaq bilin ki, bir məhsulla nəticə almaq olmur. Ola bilər guarana kofeni içər, iştahı küsər, ola bilər bizim çaylarımızdan istifadə eləyər, qəbizlik problemi aradan qalxar, iştahı yəni bağlanar, yeməyə qarşı olan iştahı bağlanar. Amma bununla yanaşı bəzi xanımlarda həddindən artıq qarında çoxlu piylənmə olur və yaxud da yan hissələrdə, bu but hissələrində olur, qollarında sallanma, qollarında yəni çox köklü olur. Bunları aradan qaldırmaq üçün nə etmək lazımdır? Bu gelimizdən istifadə etmək lazımdır. Bunun istifadə qaydası necədir? Bunu elə çəkim, oturum yox. Məsəl üçün, qarın nahiyəsindən çəkirsinizsə, məktəbə gedəcəksiniz, düzdürmü? Əvvəlcədən onu çəkin, üstünü də qəşəng plyonka ilə bağlayın və harasa gedəndə məktəbə falan bir saat yürüyüş eləyin. Yürüyüş elədikcə elə bir orada özünüz də görəsiniz ki, plyonkanın üzərində elə bir ki, piy olacaq. Su əmələ gəlir, suyun üzəri sanki yağlı kimi olur. Həqiqətən mənim komandamda olan xanım bax o cür istifadə edirdi. Yəni çox da gözəl effekt almışdı. Qollarınızda eləyə bilərsiniz, həmçinin bu nahiyənizə çəkə bilərsiniz, amma idman da eləyin. Bir tək sinəyə olmaz. Ümumiyyətlə belə kremləri çalışın sinəyə vurmayın. Amma digər bütün hər bir yerinizə tətbiq eləyə bilərsiniz. Sonra bizim bu dazı ot ekstraktı, bu danışdım. Sarı kantarondur. Elə səhərdən onu danışdım ki, yəni yaralara, yaranın sağalmasına çox qəşəng təsir göstərir. Həm dərini qidalandırır, həm nəmləndirir, həm də sızanaqları qurudur. Yəni sızanaqlı, problemli dərilərdə, adi dərilərdə çox rahat şəkildə bundan istifadə edə bilər. Çünki onun da tərkibində şi bata yağı var. Yəni şi yağı çox güclü nəmləndiricidir. Bu ceviz yarpağı da sızanaqları qurutma effekti var. Ona görə də yəni problemsiz dərilər rahat şəkildə ondan istifadə edə bilər. Bizim bu ağardıcı kremimiz var. Mən ona dəqiq qulaq asmışam xanımlar. Bəziləri deyir üzə çəkirlər, amma üz üçün deyil. Bunun serumu üzə istifadə edə bilərsiniz. Amma bu ağardıcı kremi qol altı, bikini, dizlərdə qaralma, topuqda qaralma, rahat Görün xanım, səsiniz gəlmir. İndi eşidirsiniz. Öz-özünə niyə bağlandı bu? Hə, eşidilir. Dəqiqə mən açım paylaşım. Çünki mən əl dəymədim bura. Aha. Deməli, bizim qaş küprik bakım yağımız var. Əvvəl bunun elə bir qablatması elə idi ki, Ekranı eşidirsiniz. paylaş. Ekranı paylaş. Bir dəqiqə deyəm.
Alındın Aybə. Aha. Aha. Hə, bizim kiprik bakım yağımız o vaxtda qablaşması elə idi ki, bir tərəfi qaş üçün idi, bir tərəfi isə kiprik üçün idi. Amma indi ikisi bir yerdədir. Lap yaxşı olardı ki, bunu istifadə eləyən zaman masaj eləyin. Onun fırçası ilə ya qaşları və yaxud da kipriklərini də masaj eləyin. Bir də ki, əgər əlinizdə azonlu zeytun yağı olarsa, ona da batırıb onun şotkası ilə qaşınızı, kipriyinizi çox qəşəng şəkildə masaj edə bilərsiniz və düzənli olaraq sürtmək lazımdır. Məsəl üçün, mən bir dəfə sürtürəm, bir də yadıma düşür bir aydan sonra ki, bundan çəkim. Elə yox. Hər gün, səhər, axşam və fırça ilə masaj eləyə-eləyə mütləq şəkildə masaj olmalıdır qızlar. Hətta saçınıza belə hamamda çimirsinizmi? Məsələn, şampunu vurdunuz, dərhal yumayın saçınızı. Tam təbii tərkibli bitkisel şampunlardır. Saçınızın diblərini belə mütləq baş dərinizi titrədərək masaj etmək lazımdır ki, masaj çox qəşəngdir. Həm saça, həm kipriyə, həm qaşa. Bu elə bir ki, qan dövranını yaxşılaşdırır. Yəni bu cür düzənli Bir dənə məndə ekranlar görsənir. Bir dənə düzəlt. yəni bu Danışanda sən ekranı oynat ki, ekranı Ya. sən tam aç. yaxşı. Aha, yəni ki, istifadə etsəniz bundan düzənli şəkildə yaxşı effekt alacaqsınız. Sonra bizim banyo duzlarımız var. Ümumiyyətlə bilirsiniz ki, duzlar mənfi enerjini götürür. Bu duzlar da minerallardan ibarətdir xanımlar. Tərkibi yəni çox güclü mineraldır, hansı ki bu bizə çox gözəl rahatlatıcı təsir göstərir. Düzdür, bu daxildən qəbul etmirik, amma bu vanna üçündür. Yəni çimdiyiniz zaman kimin evində vannası varsa, vannanı doldurub, yəni bu duzdan onun içinə atıb, yəni vanna qəbul edə bilər. Və yaxud da axşam işdən gələndə ayaqlarınızda yorğunluq varsa, ağrı varsa, vannanın içinə bundan atın, ya vedrənin içinə atın və ayaqlarınızı qoyun o suyun içinə. Yəni özünüz görəcəksiniz ki, həqiqətən də ayaqda olan o ağrını götürür, ayaqları rahatlaşdırır və yaxud da bir suda həll eləyin bunu, çimib çıxana yaxın bunu başınıza, saç diblərinizdən bədəninizə qədər tökün. Yəni bu məsamə açıq, yəni rahat şəkildə çimləndən sonra dəridə olan məsamələri də yaxşı açır, dəri nəfəs alır. Bizim tək saçımıza, üzümüzə yox ki, bədənimizə də mineral lazımdır da. Yəni mineraldan təmin edir bədəni. Ümumiyyətlə mən Türkiyədə bir Şəms Aslan var, kosmetoloq. Həmişə danışırdı ki, mən əgər duzsuz banyo edirəmsə, istər saçımı, istər bədənimi, mən elə bilərəm ki, deyir mən çimməmişəm. Yəni duz saç, yəni bununla saç diblərinizi də masaj eləyə bilərsiniz və yaxud da suya qarışdırıb saç dibinə də belə tökə bilərsiniz. Heç bir ziyanı yoxdur. Mineralla zəngin bir duzdur. Bədəninizə də, saçınıza da qəşəng effekt verir. Sonra bizim ayaq bakım solüsyonu var. Ayaq bakım solüsyonunda qızlar o gün Nigarla biz oxuduq. Nigar hətta mənə dedi, Nigar liderim. Deməli onu ayağa vurandan sonra deyirsən ayaqda saxlamaq lazım deyil. Hardasa bir yarım saat ayaqda qalsın, sonra ayaqlarınızı yumalısınız. Yuyandan sonra üzərindən ayaq bakım spreyini vura bilərsiniz. Dabanlarda daban kremi vura bilərsiniz. Yəni bunu axşam vurum, yəni ayaqlara vurum, səhərə qədər yatsın qalsın, yox. Yarım saat ayaqda qalandan sonra, yarım saatdan sonra yumaq lazımdır. Yuyub qurulamaq lazımdır. Bizim bu emergency spray, emergency krem, yəni bunlar həqiqətən möhtəşəm kremlərdir. Ümumiyyətlə kreminin özünü də günəş kremi kimi də istifadə edə bilərsiniz. Yanıq zamanı, zədə zamanı, dərini nəmləndirmək məqsədi ilə, dəridə göyərmə varsa, ləkə varsa, çox qəşəng eləyir də, yəni antiseptik xarakter daşır. Elə emergency spreydə, məsələn, evinizdə körpə var, böyük var, fərqi yoxdur. Cücümü dişlədi, qanadı mı, uşaq mı yıxıldı, dizimi əzildi, ayağına mı zədə oldu, dərhal şəkildə, yəni antiseptik olaraq tez spreyinə vura bilərsiniz. Üstündə də ləkə falan qalmasın deyə, yəni kremdən istifadə edə bilərsiniz. Və yaxud da ki, bizim elə kağız kremlər, kağız maskalarımız var ki, orada aha-baha kağız maskası bir çox dərilərdə qıcıqlandırır, qızardır. Dəridə qıcıqlanma effekti yaradır. Bir xanımda mən onu görmüşdüm. Mənə zəng elədi ki, bəs mənim dərim yanır. Dedim, əlində sənin emergency krem var. Dedi, var. Dedim, ondan çək üzünə. İnarsınız ki, 5 dəqiqədən sonra zəng elədi ki, üzümdə olan qıcıqlanma azala gedir. Yəni, azaldır. Yəni, həqiqətən də güclüdür. Tez bir şəkildə effekt verir, bax, bu kremlər. Sonra bizim glukozamin kremimiz. Deməli, glukozaminin tərkibində xandratin də var. Deyim ki, sizə digər ağrı kəsici kremlərimizdən də bu kremimiz daha güclüdür. Bunun Türkiyədə tabletkası da var. Amma Azərbaycana hələ gəlməyib, icazəsi yoxdur. Glukozamin krem həm ağrı kəsicidir,
həm müalicəvi kremdir. Yəni o qığırdaq yeyilməsi olur xanımlarda, bəylərdə, sonra dizlərdə iltihab olur, su yığılması. Bax bu müalicəvi şəkildə düzənli istifadə etsəniz, o problemi aradan qaldıracaq bir kremdir. Hətta o kondroitin kimi o biraz kükürt yəni iyini verir. Kimdə ki o məsəl üçün qrip zamanı təngi nəfəslik və yaxud da nəfəs ala bilmirik, boğulma effekti zamanı şeydir, onu iyləmək də olur. Digər şirkətdə var idi, kondroitin tərkibli elə, yəni ağır kəsici krem, kükürt iyi verirdi sanki. Bax onu iyiləyəndə elə bir ki, bütün tənəffüs yolların açılır. Elə də eləmək olurdu. Yəni bu ağır kəsici bir kremdir. Hansı bölgəyə istəsəniz rahat şəkildə bu kremdən istifadə edə bilərsiniz. Yəni digər kremlərdən də bu yaxşıdır. Onların da effekti yaxşıdır, amma glukozamid daha güclüdür. Sonra bizim şarik kimi olan bu antiperspirantlarımızdır. Qadın kişi fərqi yoxdur. Yəni digərləri daha antiseptikdir. Belə ki, yəni birini alıram püskürtməklə evdə uşaqlarımın hamısı istifadə edə bilir. Amma bu belə ki, bu da çox qəşəngdir. Qoxusu da gözəldir. Digər antiperspirantdan fərqi odur ki, bu həm də ağardır. Qol altını ağardır. Yəni buna rahat şəkildə istifadə edə bilərsiniz. Prosto yəni mənim uşaqlarım deyir ki, yəni o püskürtmə daha yaxşıdır ki, amma hamımız istifadə eləyək də. Yəni burada istərsəməz kimisə qol altına dəyirsə, sonra da o birisinə dəyir, amma o püskürtmə daha yaxşıdır. Amma bunun özü də güclüdür ha. Yəni bunu mən yəni ailəmizə görə deyirəm ki, yəni mənə o sərf eləyir ki, birini alıram, uşaqların üçü də istifadə eləyir. O baxımdan deyirəm, amma yoxsa bu özü həm iyi qoxusu gözəldir, həm də ağardır. Sonra bizim günəş kremlərimiz. Ümumiyyətlə quru dərisi olan xanımlarımız, yəni günəş kremi ona çox gözəl təsir edir. Günəş kremindən istifadə etməlidir. Çünki günəş kremin tərkibində elə maddələr var ki, dərini həm nəmləndirir, həm ləkələrə qarşı da çox gözəl istifadə olunur. Eyni zamanda yəni digər şirkətin günəş kremlərinə baxanda bizim Home'un günəş kremi sırf bitkilərdən hazırlanmış günəş kremidir deyə olduqca faydalıdır. Yəni ümumiyyətlə mən məsləhət görərdim ki, yay, qış fərqi yoxdur. Xanımlarımız çalışsın bu günəş kremindən bütün ilin 4 fəsli istifadə eləsin. Çünki onun tərkibdə Y vitamini var. Mütləq evdən yəni bayıra çıxanda bir yarım saat qabaqcadan, 20 dəqiqə qabaqcadan üzünüzə günəş kremi çəkin. Çünki əgər yay vaxtıda, əgər çölə çıxacaqsınızsa, yəni hovuza girəcəksiniz və yaxud da tərləyirsinizsə, mütləq ondan sonra yenidən günəş kremini istifadə etməyi unutmayın. Ümumiyyətlə quru cildlər, qarışıq cildlər, yağlı cildlərin özü belə, yəni çox rahat şəkildə bu kremdən istifadə edə bilər. Çünki sızanaqları da qurudur. Amma digər olan bu yüksək korumalı günəş kremi, bu yəni digərindən də daha da gözəl effekti var. Çünki sanki onu bir çox məsələn məndən alan qızlar dedi ki, bu su kimidir, bu beləmi olmalıdır? Bəli, su kimidir, o yüksək korumalı olan üz kremi. Yəni effekti daha güclüdür. Amma bu biri kremimiz də çox yaxşıdır. Mən digər şirkətlərdə günəş kremi satmışdım müştərilərimizə. Bunu çəkəndən sonra dedilər ki, Home'un kremi daha gözəldir. Yəni dəridə qətiyyən axmır, dəriyə elə gözəl hopur ki, yəni elə bir ki, heç üzündə krem yoxdur. Həqiqətən də məhsullarımız çox qəşəngdir. Digər kremimiz isə vücud üçündür. Bu da yüksək korumalı günəş kremidir. Bunu daha çox bədəninizə çəkirsiniz. Dənizə gedəndə mütləq bu kremdən istifadə edin ki, yəni bədəni yandırmır da, yəni bədəni ultraviyolət şüalardan qoruyur. Sonra digəri bizim şampunumuzdur. Əlavə edim ki, o siz dediyiniz sulu olanın, yəni videolarda da verilib ki, onlar bədənə çəkib dənizə girmək üçündür ki, suya davamlıdır. Yəni su aparmır. Su ilə təmasda olanda suya davamlıdır. Digəri isə günəş ləkələr, o köpüklüsü olan var, sulu olan, yüksək korumalı olan. O sırf yəni çəkirsən dənizə rahat çimə bilirsən. Yəni kremi yuyub aparmır da, kremlə su arasında şey eləyir, yəni təmasdır. Biri var ki, suya dəydi, şöyle çəkdiyin krem çıxdı, getdi, elə deyil. Yəni suyla təmasda qalır, suya davamlıdır. Amma digərisi 50 SPF olan isə sırf günəş qorumasıdır. Yəni ki, bitmuşqalardır, çillənmədəndir, günəş yandırmalardandır. Elə adamlar var ki, dərisi günəşə, ona şey deyirlər də, dəri günəşə həssasdır. Gün dəyən kimi başlayır, gözün altı qıpqırmızı, yəni şey yanmağa. Hə, görürsünüz. Amma digəri isə zaqar üçündür, bəli, buyurun. Hə. Bu birisi şampunumuz niyə belə bahadır deyə bilərsiniz. Amma bunu həm uşaqların saçına da istifadə edə bilərsiniz, həm bədəninə də istifadə edə bilərsiniz. Yəni gözünə də düşəndə gözünü yandırmır.
həm saç, həm bədən üçün olduğuna görə bu biraz, yəni qiymətində biraz fərq var. Yəni çox da qəşəng şampudur. Mən komandamda olan bir xanım dəfələrlə bu kremdən alır və uşağına deyir də çox qəşəng kremdir deyir. Yəni yaxşı şampundur. Mütəmadi olaraq bu şampundan istifadə edir uşaq üçün. Yaxşıdır bu da. Digər iki kremlərimizdə 8 manat 50 qəpik olan bu uşaqlarda bişməcə olur. Bişməcə sonrası nəmləndirici kremdir. O birisi də əvvəlcədən çəkirsiniz ki, uşaqda bişməcə olmasın. Bişik önləyici, yəni bişməcə olmasın deyə bu kremlərdən istifadə edirsiniz. Gəldik bizim, o dərsotqasını tapa bilmədim. Gör, pələstərim. Digərimiz bizim Hydro Boost olan, deməli, gəldik serumumuza, krem. Burada krem yazılır. Çünki həqiqətən də çox qatıdır. Hydro Boost adına göründüyü kimi hidro sudur. Bu tərkibi, yəni dərinin nəm balansını qoruyur. Daha çox quru dəri, ümumiyyətlə bütün dərilər istifadə edə bilər. Ən çox da, Allah burada. Quru dərilərdə daha çox effektdir. Quru, normal dərilərə daha çox effekt verir. Hətta yəni deyim ki, sizə normal yağlı dərilərin belə nəmləndirilməyə ehtiyacı var. Baxmayaraq ki, yağlı deyirik, amma onun da nəmləndirilməyə ehtiyacı var. Yəni bütün dəri növü istifadə edə bilər. Serumu da ümumiyyətlə necə istifadə edirsiniz? Təmiz dəriyə kremlərdən əvvəl ilk öncə serumlar çəkilir. Serumlar çəkilir və onun üzərinə krem, istədiyiniz kremi çəkə bilərsiniz. Həm səhər, həm axşam rahat şəkildə istifadə edə bilərsiniz. Vitamin A serumu. Sizə deyim ki, vitamin A serumu da dəri üçün çox vacibdir. Amma bəzi üz dərilərinə düşmür. Vitamin C-dir, vitamin A serumudur. Bunlar həssas cildlərdə biraz qıcıqlanma yaradır. Ona görə də bu serumdan istifadə eləyəndə çalışın dərinizin müəyyən hissəsinə çəkin. Əgər ki, heç bir yan etkisi yoxdursa, onda bütün dərinizə çəkə bilərsiniz. Eyni bu da Hydro Boost serumu kimi səhər tezdən yenə də bir səhər, bir axşam çəkirsiniz. Təmiz dəriyə, yəni üz yuma gelindən sonra, tonikdən sonra serumu üzünüzə çəkirsiniz. Üzərindən istədiyiniz günəş kremi, istədiyiniz krem, nə istəyirsiniz üzünüzə çəkə bilərsiniz. Heç bir yəni yan etkisi problemi yoxdur. Aha, bir də gəldik bu Powerful Clean Bright Serum. Bayaq mən sizə dedim yağlı dəri haqqında danışanda ki, söyüd qabığı yəni ki, yağlı dəriyə çox gözəl effekt verir. Hansı ki, çay ağacı yağlı, ada çaylı kremin tərkibində var. Həmin o söyüd kremi, söyüd qabığı olan bitki, həmin bax bu serumun tərkibində var. Bu yağlı dərilər üçün çox gözəl effekt verir. Özümdə istifadə eləmişəm. Tərkibində B5 vitamini də var, tərkibində sink var. Dəridə olan yaraları sağaldır, ləkələrini açır, yağlılığı götürür. Ondan sonra, yəni çox gözəl serumdur. Bu da səhər axşam. Yəni təmiz dəriyə rahat şəkildə çəkirsiniz, istifadə edirsiniz. Həm səhər, həm axşam. Sadəcə olaraq bunun rəngi narıncı rəngdədir. Yəni yumursuz. Bu birisi Powerful Lightening serumdur. 11.90 olan. Bu nə üçündür? Bu gözaltı üçündür. Hansı ki yeni qırışlar əmələ gəlir göz altında. Məsəl üçün elə qızlar var ki 26, 27, 30 yaşlar civarında baxırsınız ki qaz ayaqları olan gözlərinin qıraqlarında xırda qırışlar, mimik qırışlar əmələ gəlir. Yəni o mimik qırışlar üçün ilk öncə başlanğıc olaraq bax bu lightening serumdan istifadə edin. Yəni birdən-birə o qutuda olan ay serumdan yox. Bax bu serumdan istifadə edin. Özdəki mütləq şəkildə dairəvi hərəkətlərlə göz ətrafını masaj edin. Göz ətrafında masaj elədikcə qan dövranı yaxşılaşır və xırda qırışlar açılmağa başlayır. Bəzən bizə deyirlər göz ətrafı çox həssasdır, ora əl vurmaq olmaz. Xeyr, barmaqlarınızın ucu ilə, demirəm əlinizlə möhkəm, yox. Barmaqlarınızın ucu ilə göz ətraflarınızı mütləq şəkildə qaşın üzərindən aşağıya qədər, burun dibinə qədər, belə kruqavoy, yəni göz ətrafını belə masaj elətdirir. Bir 5 dəqiqə, 7 dəqiqə bunu çəkə-çəkə. Səhər və axşam təmiz dəriyə çəkilir. Ancaq göz ətrafı üçün. Bunun üzərindən istədiyiniz gözaltı kremini çəkə bilərsiniz. Yəni üz kremi başqa, göz kremi başqa. Yəni üzə aid olan kremi, serumu göz altına çəkmək olmaz. Qətiyyən olmaz. Bu birisi də tonikdir. Peel Light Toner. Bu ışınlanıcı bir tonikdir. Yəni dərinin rəngini açır, dərinin rəngini gözəl eləyir. Yəni bax bu tonikdən üz dərisinə tonik kimi üzünüzü silirsiniz. Biri var üzünüzü bayaqlar nə idi? Serumdur. Serum çəkirsiniz üstünə nəsə. Bu tonikdir. Sadəcə olaraq tonik kimi üzünüzü səhər axşam silə bilərsiniz. Bu da bu məhsullar deməli birinci şeydir. Qab yumaq üçündür də.
Bu da qab yumaq üçün. Hər ikisi qab yumaq üçün. Yəni o bahalda istifadə etməmişəm 15.90, amma bu biri qab yumucudan istifadə etmişəm. Qəşəngdir, qatıdır. Yağ çözücüdən də yəqin ki istifadə etmisiniz, bilirsiniz. Sonra vanna təmizləmə, banyo təmizləyici mən çox xoşlayıram. Krantlara, kafellərin o qırağında olan bəzəyin üstünə vurursunuz. Yəni orada paslar əmələ gəlir də. Onu vuranda çox qəşəng yumşaldır, rahat silə bilirsiniz. Sonra bu iyonizə damla da ki, çox funksiyalı məhsuldur. Yəni hər şeyə, güzgüdən, pəncərədən tutmuş, qab-qacaq, məsəl üçün yeri polları silinməsində, hər bir şeydə istifadə edə bilərsiniz. Sonra bu biri taxta səthlərin təmizləməsi üçündür. Biri də müxtəlif səthlər. Müxtəlif səthlər olan var, xanımlar, 15.90 olan. Bu evdə, yəni kafel, metlaq, hər bir səthə, yəni kuxnada istifadə edə bilərsiniz. Mebellərin üzərinə belə istifadə edib yuya bilərsiniz. Amma yəni silə bilərsiniz. Bu birisi isə ahşab təmizləyici taxta, yəni otaqda parketin qıraqları, plintusun üstüdür, taxtadır, yəni parket, pol, parket, hər bir şey, laminat, hamısının üstünü, bax bu elə bir ki 1 litr suya bunun başındakı krışqa ilə bir, yəni maddədən tökürsünüz və o əski ilə də, yəni taxtanın üstünü rahat şəkildə silə bilirsiniz. Yəni zədələmir, taxtaların rəngi getmir, taxtanın üstü çox gözəl parıldayır, gözəl məhsuldur. Bu cilt kremi oxşuyur, hansı ki yəni 19.99 olan məhsuldan danışıram. Bundan istifadə etməmişəm, bahalıdır. Amma ki bu türklərdə cilt krem deyirik, krem kimi təmizləyici, qazın üstünü falan təmizləyirsiniz. O çox gözəl aparır. Yəqin ki bu da evlalar, yəni istifadə etməmişəm deyə valla bilmirəm. Amma ki bu da sırf onun üçündür, ləkə təmizləyici. Yəni mətbəxdə istifadə olunur da. Bu birisi məhsullardan istifadə etmişəm, paraşoku, çox qəşəngdir. Həmin o yaşıl rəngdə olan qabın içinə bir dənə doldururam, tökürəm barabanın içinə. Yəni həqiqətən də həm ağ paltarlara, həm biraz rəngli. Yəni rəngini qəşəng eləyir xanımlar. Qoxusu da gözəl olur. Paltardan çox qəşəng qoxu gəlir. Həqiqətən də rəngini də qəşəng eləyir. Yəni deyim rəngini açmır, yox, qəşəng eləyir. Digərləri də çamaşırların yumşalması üçündür. Onun da satışını eləmişəm, amma daha necə müştəri razılığını bilmirəm. Bir xanım komandamda olan bir lider satır bunu. Amma bunu da alan var, yəni. Bu digərdə ləkə çıxardandır. Yəni bunlar da istifadə edən zaman mütləq çalxalayın. Çalxalamamış, yəni effekt ala bilmirsiniz. Çünki o içində olan əsas maddələr çöküntü şəklində qabın içində çökür. Həmişə istifadə edəndə çalxalayın. Elə yağ çözücündə, yəni digərlərdə istifadə edəndə mütləq çalışın, çalxalayın. Bu da hava təravətləndiricidir. Yəni bütün işlərinizi görüb qutarandan sonra rahat şəkildə otaqlara püskürdürsünüz. Otaqdan çox gözəl iyi gəlir. Bu da tualet oturacağı üçün. Ən çox evdə körpə uşağınız varsa, daha yaxşılar məsələn karşokun başlığına və yaxud da unitazın o qıraqlarına, başlığına oturan zamanı bundan istifadə edirsiniz ki, orada olan virusları, bakteriyaları, yəni dezinfeksiya edirsiniz də bir növ. Sonra bu da çamaşırların yumşalması üçün bundan istifadə etməmişəm. Yəni bunlar paltarlar üçündür. İstifadə edəndə də başındakı yaşıl qədər onu tökürsünüz, o qədər istifadə edirsiniz, paltarın içinə qatırsınız. Bu mətbəx üçün və paltarlar üçün paraşoklardan çox istifadə edirəm. Sizə deyim ki, mətbəxdə qəşəng effekt verir. O birisi ağardıcı da. Qaynar suya, yəni hərəsindən məsələn nəyisə istifadə edirsinizsə, qaynar su mütləq olsun. Bir xörək qaşığı içinə qatırsınız. Məsələn, mətbəx üçün olan taxta qaşıqlar, məsələn, dəmir qaşıqlarınız, stol əskisidir, stol maçalkasıdır və yaxud da çay dəsmalınızdır. Qəşəng şəkildə qoya bilərsiniz. Sonra qazın dəmiridir, yağlı olur. Məsələn, onu da stağa qoya bilərsiniz. Çox qəşəng ağardır, çox gözəl. Ağlar üçün olan paraşok da elədir. Hətta yəni maşını yuyan zaman barabanın içinə bir xörək qaşığı tökün, ağları bəmbəyaz edir. Və yaxud da tökmürsünüzsə, qıraq bir yerdə, məsələn qazanın içində mi deyim, vannada mı deyim, qaynar suda bir xörək qaşığı tökün və paltarları istağa qoyun. Sonra da mən istaqdan götürəndən sonra da sıxıb təzə maşına atıram. İnanın ki, rəngini çox gözəl eləyir. Əvvəl biz AC-dən falan istifadə edirdik. O paltarın keyfiyyətini öldürürdü və paltar başladı tez cırılmağa, parça, paltarlar. Amma bu çox qəşəng gelir. Yəni heç bir yəni paltarda cırılma falan olmur. Daha da rəngini qəşəng ağardır. Bizim bir kofemiz hal-hazırda stokda ancaq hindiba kofemiz var. Hindiba kofe nədir? Ancaq hindibadır. Hindiba kofesi də xanımlar
Bizim guaranadan çox xanımlar məsəl üçün istifadə edə bilmir. Çünki deyirik ki, onun tərkibində yüksək kofein var, təzyiqi qaldırır, şəkəri qaldırır. Amma bu hindiba kofesi şəkər xəstələri üçün olduqca gözəl məhsuldur. Ən çox qaraciyərdə olan piyələnməni, yəni aradan qaldırır, bağırsaqları çox gözəl çalışdırır, şəkəri aşağı salır, qan təzyiqini aşağı salır. Ona görə də bu məhsulu istifadə edən xanımlar, bəylərimiz çalışsın. Təzyiqi aşağıdırsa, yəni istifadə edəndə ehtiyatlı olsun. Yəni bir şirniyyatla falan içə bilsinlər. Yəni təzyiqi aşağı salır. Amma o qədər yəni xeyirli bir məhsuldur ki, hətta dəri xəstəliklərində belə hamısında hindiba kofesini dəmləyib içə bilərlər. Çox faydası var. Yəni yəqin ki, bilirsiniz də bu hansı çiçəkdir. Yaz vaxtı başı pambıqlı çiçəklər olur. Belə həmişə uşaq vaxtı üfürürdük onu. Bax həmin o hindiba bitkisidir ki, adı bizdə yadımdan çıxdı Azərbaycanca, amma bilirəm ki, həmin o bitkidir. Bir dəqiqə baxım. Görüm o hansıydı. O boş ərazilərdə olur, bağçada falan, pambıqlı sarı çiçəkli Zəncir otu. Hə, zəncir otu, hə. Deməli, yəni dəri xərçəngində olan bir çox insanlar üzərində aparılan araşdırmalara görə deyir, hindiba kökü ilə hazırlanan deyir qəhvə xərçəng hüceyrələrini də öldürür. Yəni həm antioksidantlı çox güclü, bədəni təmizləyir. Qaraciyərində problemi olan insanlar bundan istifadə eləsin. Yəni qaraciyəri yaxşı çalışdırır. Qaraciyərinin yağlamasına qarşı, yəni həm düzdür öz şey eləsinlər də, yəni müalicələrini də eləsinlər, amma eyni zamanda bunun dəmləməsindən də istifadə eləsələr heç bir problem yaşamazlar. Yəni çox gözəl, infeksiya öldürücüdür. Yəni bu mütəmadi olaraq da, yəni bizim bu çaylardan, kofelərdən içmək lazımdır. Bağırsaqları çalışdırır. Bizim üçün lazım suallar verirlər ki, guarana kofedən başqa digər kofelərdə şeydirmi? Yəni yağ yaxıcıdırmı? Arıqladırmı? Bəli, bunlarda da çünki çox kökəlmənin problemin əsas mənbəyi nədir? Qəbizlik. Bu qəbizliyi aradan qaldırır. Bağırsaqları çalışdırdığı üçün qəbizlik aradan qalxır. Onda da insanda biraz arıqlama prosesi gedir. Həm də ki, bunun özünü içəndə də tox tutma effekti var. Yəni səhər axşam bir fincan kifayətdir. Yəni bayaq dediyim kimi ekzemada başda olmaqla bir çox dəri xəstəliklərində də kömək eləyir. Yəni saç köklərini gücləndirir, dəri qaşıntılarına kömək eləyir. Yəni bax bu məhsulumuz çox güclüdür. Yəni rahat şəkildə bundan səhər axşam bir fincan qəbul edə bilərsiniz mütəmadi olaraq. Gəlirik bizim kollagen tərkibli olan bu iki məhsulumuza. Mən sizə deyim ki, müəyyən bir yaşdan sonra dəridə pallanmalar olur, dəridə qırışlar olur. Çünki bədəndə kollagen sintezi azalır. Yəni bədən artıq kollagen ifraz eləyə bilmir. Düzdür, biz qida ilə bağlı bir çox kollagen tərkibli qidalardan istifadə etsək də, qida əlavəsi də vacibdir. Mütləq şəkildə istifadə etməliyik. Ən çox kollagen nə vaxt olur? Bir çox xanımlarda ki, 35 yaşından sonra bu menstruasiya baş verir. Bu menstruasiya zamanı artıq bədəndə kollagen itkisi azalır. Bu kollagen tək kremləri yox, eyni zamanda hiss olunur ki, oynaq ağrılarında da özünü göstərir. Yəni oynaq ağrıları olur bir çox xanımlarda, bəylərdə, xanımlarda daha çox olur. Hə, bunun üçün də daxili kollagen qəbul etməklə yanaşı, xaricdən də üz nahiyəsinə yəni qulluq etmək lazımdır. Biri gecə serumudur. Gecə serumu bu əjdaha qanından istifadə edərək tərkibi əjdaha qanıdır. Buna niyə əjdaha qanı deyirlər? Çünki o ağacı kəsəndə orada qırmızı su axır. Və ona görə də o ağaca əjdaha qanı adını veriblər. Dəridə olan hüceyrələri yeniləyir. Yəni sanki dərini təzələmiş kimi olur. Tərkibində C vitamini də var. Yəni ona görə də dəridə olan ləkələrin rəngini açır. Bəzən niyə deyirik ki, bu iki kremi ikisini də bir yerdə istifadə eləyin xanımlar? Ona görə ki, bu digər olan kollagen kremin tərkibində də A, Y, C vitamini var. Hər ikisində də C vitamini olduğuna görə həmin C vitamini bilirsiniz kollagen effekti verir. Dərini toparlayır, eyni zamanda dəridə olan ləkələri də açır. Amma bir şey var, kollagen kreminin tərkibində A vitamini olduğuna görə, o A vitamininə görə onu hamilə qadınlar istifadə etməsin. Ancaq yəni uşaq dünyaya gələndən sonra rahat şəkildə üzünə çəkə bilər. Bu kremi səhər axşam istifadə edirsiniz, amma serumunu ancaq gecə istifadə edirsiniz. Gecə birinci serum təmiz dəriyə serum çəkilir. Mütləq üzünüzə nəsə tətbiq eləyəndə masaj şəklində dərinizi çənədən yuxarıya doğru masaj hərəkətləri eləyin. Yəni baxa bilərsiniz YouTube-da falan o qədər elə masaj hərəkətləri var ki, öyrənə bilərsiniz.
mütləq şəkildə serum istifadə edirsiniz. Serumun üstündən də kollagen kremindən istifadə eləyin. Yəni həqiqətən də dərini möhtəşəm şəkildə ləkələrə də xeyir eləyir, sızanaqlara da xeyir eləyir, sızanaqları qurudur, həm də ki dərini toparlayır, həm də dərini sıxlaşdırır. Çünki bəzən bizə deyirlər ki, elə bir krem ver ki, dərim sıxlaşsın, dərim çox sallaqdır. Bax bu iki krem həqiqətən də çox belə effektiv kremdir. Yəni həmin o problemləri aradan qaldıracaq. Keçirik bizim ən yaxşı bu Luminax seriyasının məhsullarına. Bu göy qabda olan məhsullardakı kremlər hamısı Luminax seriyasıdır ki, bunların tərkibi digərlərinə baxanda daha çox zəngindir. Birinci bu 13 manat 50 qəpik olan, bu nədir? Luminax Supreme White Toner'dır. Bu nədir? Ağardıcı tonikdir. Yəni ki, üz dərisini səhər-axşam bu toniklə silirsiniz. Ləkəli dərilər daha çox bundan istifadə eləsin. Dərini bir ton açır. Çünki ağardıcı tonikdir bu. Digər isə ağardıcı serumdur. 21 manat 50 qəpik olan ağardıcı serumdur. Bu tonikin üstündən siz o serumu çəkə bilərsiniz. Yəni bütün üz nahiyənizə çəkirsiniz. Bu dərini ağardır. Çünki tərkibində arbutin maddəsi var. Arbutin dəridəki olan ləkələrin açmaq xüsusiyyətinə malikdir. Dərini bir ton, yəni öz rənginə bir tonda açmaq xüsusiyyətinə malikdir. Və üzərindən də aşağıdakı 24 manat 90 qəpiklik olan məhsulumuz. Yəni bu da white kremdir. Yəni ağardıcı kremdir. Biri tonikdir, biri ağardıcı serumdur, üstünə vurursunuz, biri də ağardıcı kremdir. Bu krem də yəni tək ləkə ağartmır da, yəni həm dərini qidalandırır, həm dərini qocalığı qarşısını alır, dərini təravətli eləyir. Bunlar hamısı bunlarda yəni vitamin C zad olduğuna görə vitamin C hansı kremlərin tərkibində varsa bilirsiniz, bilin ki, o da kollagen effekti yaradır. Yəni dərini toparlayır, dərini cavanlaşdırır. Qışlara mütləq bunun xeyri var. Digəri isə gözaltı üçündür. Baxın, gözaltı serumdur. Yəni bu gözaltı serumu ancaq gözaltına tətbiq edirsiniz. Bunu artıq bayaq mən sizə digər krem serumu demişdim ha. O serum daha çox 20 yaş üzəri, 25 yaş üzəri xanımlar istifadə eləsin. Amma bunlar artıq həddindən artıq qırışlar üzə, yəni gözlə görüləcək dərəcədə qırışlar artır və onda bu mütləq bu kremdən istifadə edirsiniz 35 yaş üzəri serumdan. Və bu serumun üstündə də yəni üzərində də aşağıdakı Musser bizim gözaltı kremimiz var. 23 manat 90 qəpiklik. Bu da Mus seriyasıdır. Çox güclü kremdir. Yəni o serumun üzərinə də kremdən çəksəniz və masaj şəklində eləsəniz düzənli olaraq inanın ki, göz altında olan şişliklər, qaralmalar, göz altında olan xırda qırışlar, hətta gözünüzün üstünə belə xanımlar, adam qocalanda göz dərisi də, qaşların aşağısı da aşağı düşür. Bax, onda da yəni bu kremlərdən istifadə edən zaman göz üstünü də mütləq dairəvi hərəkətlərlə masaj elətdirin. Həm qaş üzərindən, həm gözün üstündən dairəvi hərəkətlərlə masaj eləyin ki, göz elə bir dəri sanki bərkiyir də, həm yuxarı qalxır, tarım olur. Yəni elə bir ki, sallamanın qarşısını almış olursunuz. Bu birisi Mus seriyasının üz yuma gelidir. 20 manat 99 qəpik olan üz yuma gelidir. Necə ki, biz çoban yəni şeydən çay ağacı üz yuma geli, bir də papatyalı üz yuma gelimiz var. Eyni zamanda bu da muzun üz yuma gelidir. Təbii ki, bu onlardan daha güclüdür. İmkanınız varsa bundan istifadə edə bilərsiniz. İlk öncə yəni üz yuma gelindən istifadə edirsiniz, sonra tonik, sonra serum kremini çəkə bilərsiniz. Bunlar da bizim üz kağız maskamızdır. Enzimli kağız. Yəni bunlar bütün dəri üçün istifadə edə bilərsiniz xanımlar, hər biri. Dinlendirici maska var, hidromuz olan, məsələn, altdakı hidro kağız maskası bu, quru dərilər üçün daha effektlidir. Amma aha-baha kağız üz maskasını istifadə edən zaman bu biraz yenə deyirəm, qıcıqlanmış dəriyə, biraz allergiya meyli dərilərdə qıcıqlama yarada bilər. Ona görə ondan biraz ehtiyatlı olun. Yəni, yenə deyirəm, bizim əgər emergency krem, ya digər peptid krem, yəni digər kremləriniz varsa, onlardan istifadə edib, yəni üzərinə vura bilərsiniz. Əgər qıcıqlama verərsə, o naxadı sakitləşdirir. Sonra bizim body mist vücud spreyimizi, bu bədən üçündür, bədənə çəkilir. Bu da çox qəşəng, yəni spreydir, ancaq bədənə vura bilərsiniz. Bizim ətirlərin probnikidir.
Sonra qaldıraq yuxarı. Bu da bizim ətirlərimizdir. Yəqin ki, bunlarda mənim daha çox legendi də bəyənirəm qızlar. Mən legend heç vaxt istifadə etməmişdim. Bu yaxınlarda qardaşıma hədiyyə apardım. Açdı onun iyini. Mən dedim, "A, bu nə qəşəng belə qoxusu var bunun." Mən onu daha tünd bilirdim. Amma bunun da çox gözəl qoxusu var. Daha çox Glory-ni bəyənirəm qadın, kişi qoxusundan. Bir də qadınlarda da Infinity-ni istifadə edirəm. Və bunlar da yəqin ki, kimlərsə istifadə ediblər. Mən daha çox yəni Infinity ilə Ruby, Glory haqqında deyə bilərəm ki, onların iyi, çox qəşəngdir. Bu da dodaq boyalarıdır. Bunlar parıldadıcıdır. Elə xanımlar var ki, deyir parıltılı olsun. Elə xanımlar deyir ki, yox, mat olsun da, yəni parıltı istəmirəm. Bax, bunlar parıltılı olanlardır. Amma aşağıdakılar, bax, mat maye olanlar, bu mat dodaq boyalarıdır. Çox qəşəngdir. 7-8 saat demək olar ki, dodaqda qalır. Dodaqdan getmir. Sulu bir effektdir. Dodağa çəkəndə elə bilirsiniz sudur, amma biraz keçən kimi baxırsınız ki, dodaqda quruyur və getmir. Bu şeydir. Şiir dodaq bakımı nədir? Bunu uşaqlarda, yəni cavan məktəbli, yəni demək istədiyim qız uşaqlarda, oğlanlar da istifadə edə bilərlər. Bu qış vaxtı çox adamda vitamin çatışmamasından dodaqlar əmələ gəlir və onu pomada dodağa rahat şəkildə, yəni dodağı qidalandırır da. Biz dodağı da şey eləməliyik, yaxı qulluq eləməliyik. Yəni bundan dodaq üçün də çəkirsiniz səhər axşam. Çox qəşəng dodağı dolğun eləyir, dodaqlardakı qırışlar da olur, dodaq da büzüşür də. Onu açır, həm də ki, dodaqdakı çatlaqları götürür. Bu birisi də ki, bu naftalı rəngli ənlikdir. Bundan özüm istifadə eləmişəm. 8 manat 50 qəpik olandan danışıram. Bunu göz üstünə ten kimi də çəkə bilərsiniz, dodağa da çəkə bilərsiniz və yanağa da ənlik kimi istifadə edə bilərsiniz. Bu birisi də highlighterdır. Yanaq, göz altından yanağın yuxarı hissəsinə highlighter, yəni bu zərli deməkdir də, yəni qəşəng görsənir, ora vura bilərsiniz. Bu birsinlərdə, bunlar kosmetik vasitələrdir və yanıqlar. Bunları gərək özünüz çəkib ala bilərsiniz. Mən bu haqda nə deyim? Bu da eyelinerdir, siyah göz altı üçün, göz üçün üz üstürəm. Bu birisi make-updır, yəni makyaj etməmişdən qabaq bunu üzünə vurursunuz, yəni tonal kremlə qabaq. Tonal kremdən qabaq bu makyaj bazını istifadə edin, üzərinə tonal kremi çəkin. Eyeliner göz qəlbini almışam qızlar. Yəni üzü silirəm də getmir. Çox qəşəngdir. Yəni yayılma effekti çox azdır. Bu birisilər də ki pomadadır, ənliyimizdir. Başqa görüm nədir? Aha, bu da argan yağıdır. Bu da saç uclarında qırılmalar olarsa xanımlar, saçınızı uclarına, diblərinə də rahat şəkildə bu yağdan çəkə bilərsiniz. Argan yağından. Çox qəşəngdir. Saçı qəşəng gelir. Ucları, ən çox saç qıran varsa saç uclarınıza çəkin. Keratin maska da ki, hamamdan çıxmamışdan qabaq da, yəni saçınızı yudunuz, duruladınız. Bu kremlə, maskadan diblərindən bir damcı aşağı, yəni dibinə vurmaq olmaz. Dibindən aşağı bunu çəkirsiniz, saçın düz ucuna qədər. Ondan sonra saçınızı bir 5 dəqiqə qalsın. 5 dəqiqə, 5 dəqiqədən sonra durulayın. Duruluyun, ondan sonra çıxın. Yəni çox qəşəng parıldadır. Özüm qızın saçında görmüşəm. Yəni çox qəşəng eləyir, saçlar parıldayır. Sonra sirkəli saç şampunu kimlər üçündür? Yağlı saçları. Yəni bu həm də parıldadır. Kimlərin ki saçları yağlıdır, yağlı saçları daha qəşəng effekt verir. Yağlılığı götürür. Yəni şeydir. Saçların dibini qəşəng eləyir. Yəni gec yağlandırır saçları. Həmin o yağlı saçlar sirkəli saç bakım spreyindən də rahat şəkildə saçlarını istifadə edə bilərlər. Düzdür, hər saç istifadə eləsin, amma yağlı saçlara daha effektlidir. Yəni mənim üçün ümumi bunlar. Düzdür, istifadə etməmişəm, heç vaxt almamışam. Yəqin ki, bir dəfalı buna da baxaram. Mor şampun, bu bir çox firmaların mor şampunu var. Bu da bizim firmanın mor şampunudur ki, saça ton verir. İstənilən yerə gedin, saç yəni ustaları deyir ki, ən çox da açıq saçlı olan xanımlar, saçı rəngi olan xanımlar, istər qızılı rəng, istər bu dediyim boz rəng olan seri dillərdə, yəni o rəngi olan xanımların saçına çox qəşəng ton verir. Yəni ustalar belə özü deyir ki, harda varsa mor şampun, saçına mor şampundan istifadə elə. Yəni bu da həm də ki, saç tökülməsini də dayandırır, xanımlar, onu da deyim. Saçlarda çox qəşəng eləyir. Saç tökülməsi dayandırır. Həm də saçı da sanki qidalandırır baş dərisini. Çox qəşəng şampundur. Saçın yəni tonunu dəyişir. Bu da bizim herbal şampundur. Bütün saç tipləri rahat şəkildə istifadə edə bilər. Herbal şampun saç tərkibində gicik tikan falan olduğuna görə həm də saçları uzadır. Həm saç tökülməsini dayandırır, həm də saçları uzadır, tez uzandırır. Bu birisi 13 manat 90 qəpik olan, hamısı elədir də. Hidroboost olan
Hidroboost yağlı quru saçlar üçündür. Kimlərin saçı ki çox qurudur, pırtlaşıqdır, belə həddindən artıq saçları çoxdur və bu hidroboostdan istifadə etsin. Məsələn, mənim saçım yağlıdır. Mən bundan istifadə eləsəm, gərək bir gündən bir mən saçımı yuyum. Ona görə, yəni yağlı saçlar bundan istifadə etməsin. Gəlir Deneyv şampun. Deneyv şampun yəni möhtəşəmdir xanımlar. Deneyv şampun həmi saçlarında kəpək olan xanımlara, ondan sonra məsələn mənim saçım yağlıdır. Mən istifadə edirəm, inanın 3 gün, 4 gün saçıma heç yumağa ehtiyac yoxdur. Yəni Deneyv şampun çox qəşəngdir, istifadə edə bilərsiniz. Sonra sink və çay ağacı şampun. Sink özü xanımlar üz dərisindən tutmur, saç dərisinə çox qəşəng kömək eləyir. Yəni ki, saçı uzadır, saç tökülməsini dayandırır. Çay ağacı da yağlı saçlar üçündür. Yəni yağlı saçlar rahat şəkildə sink olan çay ağacı şampunundan istifadə etsin. Yəni bunu quru saçlara olmaz. Yağlı saçlara çox qəşəng effekt verir. Bu biri protein şampun da bizim o köhnə keratin şampunumuzdur. Mən ondan da istifadə edirəm saçıma. Amma deyim ki, yağlı eləmir, yox. Yəni 3 gün, 4 gün qalmır da 2 gündən bir gərək mən saçımı yuyum. Amma ki, sink şampundur, herbal şampundur, Deneyv şampundur, yağlı saçlarda daha gözəl effekt verir. Kollagen şampun, bu da quru saçlar üçün daha yaxşıdır. Yağlı saçları biraz yağlandırır. Ondan da istifadə eləmişəm. Yəni quru saçlara daha yaxşıdır. Siyah şampun da ki, həddindən artıq quru saçları istifadə etməsin. Çünki saçları qurudur və saç tökülməsini də dayandırır. Bu birisi də buğda yağlı saç kremidir. Yəni balzam kimi istifadə edə bilərsiniz. Bu biraz bahalıdır, amma çox gözəl saçları qidalandırır xanımlar. Yəni bundan da istifadə etsəniz peşman olmazsınız. Yəni yaxşı bir şeydir bu da. Bu da Deneyv saç serumudur. Bu da saç diblərinə çəkilir. Mən də əvvəl elə bilirdim ki, saçda səhərə qədər qalır. Amma o gün Nigar xanımla biz danışırdıq telefonda. O dedi ki, yox, mən baxdım tərkibinə. Bu saçda qalmamalıdır. Yəni bunu da saça vurursunuz. Bir yarım saatdan sonra saçınızı durulayın. Deneyv saç serumundan danışıram. Yəni səhərə qədər saçda qalmasın. Durulamaq lazımdır. Bu skrabları da yəni bədən üçündür, üzə vurmaq olmaz. Düzdür, 1-2 nəfər bəzi insanlar var ki, xanımlar var ki, istifadə ediblər. Çox gözəl deyil, effekt verib mənə. Yəni üzümdə heç bir problem yaşamamışam. Amma bu o demək deyil ki, heç kəs yaşaya bilməz. Yəni ona görə də çalışın bunu bədənə istifadə eləyin. Bədənə, ayaqlara, daban kremi kimi ən çox ayağa, əllərə, yəni bədəndə olan qurumanı alır. Yəni qurumanın qarşısını alır. Çox adam məsələn baxır ki, duşdan çıxandan sonra bütün bədəndəki dərim dartılır. Qaşırmaq istəyirəm də, yəni dərim dartılır. Bax ona görə də hamamdan çıxmamışdan qabaq bu skrablardan bütün bədəninizə çəkirsiniz. Amma ondan bir 5 dəqiqə, 15 dəqiqə saxlayandan sonra bədəni sadəcə duruluyursunuz. Yəni skrabdan sonra duş geli ilə, sabunla bədəni heç bir nahiyəsini yumaq olmaz. Yəni onda o heç bir effekti olmur. İlk öncə yağlı bir effekt yaradır. Sonra dəriyə elə gözəl hopur ki, dəriniz uşaq dərisi kimi olur. Həm də çox gözəl qoxusu olur. İndi gəlirik bizim oksigen maskamıza. Xanımlar, bilirsiniz ki, quru dərilərə istifadə olunan məhsullarımızdan biri də oksigen maskadır. Niyə quru dəriyə? Çünki bu oksigen maskanın tərkibində gliserin var, kollagen var, ən əsası hialuronik asid var. Deyim ki, bu dəridə olan bu qara nöqtələr var, yəni dəridə olan kir qalıntıları var. Bax, o dəriyə çəkən zaman dərinin ən dərin qatına nüfuz edir və bütün o kir qalıntıları falan hamısını üzə çıxardır. Dərinin tərkibində olan o toksinləri atır çölə. Yəni çox möhtəşəm bir məhsuldur ha xanımlar, oksigen maskası. Həqiqətən cilddə olan qırışıqlıqları azaldır. Aknedir, ləkə problemidir, sızanaq problemləriniz varsa, dərinin yəni yaxşılaşmasına çox gözəl təsir göstərir. Tərkibində də kollagen var. Kollagen özü Yunanca yapışqan deməkdir. Yəni bu kollagen sayəsində dəri də hamar olur, elastik olur. Bilirsiniz ki, yaşla əlaqədar olaraq müəyyən yaşı keçəndən sonra artıq kollageni az ifraz olur da bədəndə. Ona görə də dəri başlayır sallanmağa. Yəni bax bu bizim bu oksigen maskamız dəri sallanmasına görə də yəni çox effektli bir şey yaradır. Yəni effekt yaradır, dəridə qırışlara çox gözəl təsir göstərir. Bunu üz dərisinizə nazik qatla bütün üzünüzə çəkirsiniz. Hardasa 5 dəqiqədən sonra görəcəksiniz ki, üzünüz başlayır köpməyə. Da quruyandan sonra bir 15 dəqiqə, 10 dəqiqə üzdə saxlayın, sonra üzünüzü durulayın.
Ən əsas da bunun tərkibində hialuronik asid var. Ümumiyyətlə hialuronik asid deyəndə ağlımıza nə gəlir? İlk öncə üz dərisi. Yəni çünki bilirsiniz ki, zaman keçdikcə üz dərisində nəm azalır. Bu nəm azalanda da üz dərisi yaşlı görsənir, qırış görsənir, yaşlı görsənir. Ona görə də bu su tutmaq xüsusiyyətinə görə hialuronik asid çox güclü, yəni maddədir ki, bütün yəni məhsulların tərkibində var. Yəni çox güclü nəmləndiricidir. Kremlərin, toniklərin tərkibində yəni var. Yəni quru dərilər ona görə hialuronik asiddən çox yəni istifadə etsə, onlara çox qəşəng təsir göstərər. Bu da ki, oksigen məhsulun, oksigen yəni maskasının tərkibində olduğuna görə quru dərilər oksigen maskasından həftədə 2 dəfə istifadə etsinlər. Çox möhtəşəm məhsuldur. Sonra bizim bu toniklərimiz, amma mən elə bildim bunlar qurtarıb. Deməli, var bizim quru normal tonikimiz. Quru və normal toniklərimizin tərkibində at quyruğu özü var, aloe vera var, tərkibində E vitamini var. Həm dərini nəmləndirir, yəni çox gözəl edir dəmləndirir. Mütləq şəkildə quru dərilər üz dərisini, üz yuma gelinə yuyandan sonra bu toniklərdən də üzlərini silsinlər. Tərkibində alantoin maddəsi var ki, bu alantoin çox güclü nəmləndiricidir. Yəni uzun müddətdə dərini nəmli saxlayır. Bu da tonikin tərkibində var. Digər isə bu 9 manat 50 qəpik olan bu dərini təmizləmək üçündür. Bu tonik deyil, bu makyajı sanki silmək üçündür. Yəni makyajdan sonra dərini silirsiniz. Amma digəri, yəni quru və normal dəriləri gözəl edir. Yəni sanki malicəvi kimi də, yəni dəridə olan quruluğu azaldır. Həm də dərini qidalandırır. Digər tonikimiz isə qarışıq və yağlı dərilər üçün olan tonikimizdir ki, bu toniklər yağlı dəri nə üçün yağlı olur? Yəni dəridə sebum həddindən artıq çox istehsal olunur. Yəni ona görə də bu problemi aradan qaldırmaq üçün mütləq şəkildə üz yuma gelindən əlavə bu tonikimizdən də istifadə etsin. Çünki yağlı dəri həddindən artıq yağlı olanda təbii ki, sızanaq çox olur dəridə. Ona görə çalışmaq lazımdır ki, yağlı dərini həmişə təmiz saxlamaq lazımdır ki, bu sızanaq problemi olmasın. Gəlirik göz konturu üçün olan serumdan. Hal-hazırda bu serumdan da istifadə edirəm xanımlar. Yenə deyirəm, serumlarda istifadə edən zaman mütləq masaj mütləq lazımdır. Bu kimlər üçündür? Daha çox 35 yaşlı üzəri xanımlar üçün, yəni həddindən artıq qırışı olan xanımlara bunu tövsiyə edin gözaltı serumdan. Bunun özünün başında rezini, flakonu qırırsınız. Kimdəsə səs gəlir, zəhmət olmasa bağlayın səsi, xanımlarımız rahat eşidə bilsin, mümkünsə. Deməli, bu flakonu qırırsınız xanımlar, özünün rezini var və o rezin içində tökürsünüz. Bunu əslində bir gün ərzində tükətsəniz də olar, 2 gün ərzində də, yəni soyuducuda qalsa olar. Amma ki, bir günə tükətsəniz daha yaxşı olar. Yarısını səhər istifadə eləyin gözaltı üçün, yarısını da axşam istifadə eləyin. Yəni dairəvi hərəkətlərlə. Quruyur, bir də çəkin, quruyur, bir də çəkin, dairəvi hərəkət, masaj eləyə-eləyə hər gün bundan istifadə edin. Çünki bunun tərkibində elə maddələr var ki, bu gözaltı şişliklərinə çox qəşəng təsir göstərir, gözaltı qaralmalarına təsir göstərir. Yəni eyni zamanda gözüstü sallanmaları da kömək edir və qırışları da mükəmməl şəkildə açır. Yetər ki, mütəmadi olaraq istifadə edin. Bu da peptid serumdur. Mən bayaq sizə peptid krem bilmirəm, danışdım mı? Yox. Quru dəri üçün istifadə edəcək, quru və normal dəri üçün xanımlar istifadə edəcəyimiz ən gözəl məhsullardan biri də peptid kremdir. Nəyə görə? Peptid kremin tərkibində həmi üzüm toxumu var, üzüm toxumunun yağı var, tərkibində jojoba yağı var, şirin badam yağı var. Yəni ki, quru dərilər necə görsənir? Yorğun olur, solğun, mat bir görünüşü olur. Deməli, bu kremlər, bu serumdan istifadə etsəniz, inanın ki, üzləriniz mükəmməl şəkildə canlanacaq, gözəl görsənəcək. Çünki tərkibdə üzüm toxumu yağı var. Bu üzüm toxumu yağı, ümumiyyətlə üzümün toxumu çox güclü antioksidantdır xanımlar. Bilmirəm, türk kinolarda yəqin ki, baxarsınız ki, üzüm çərtdəyini onlar belə həvəngdəstədə əzirlər və onun tozunu qış vaxtı kofe dəmliyədə kofenin üzərinə tökürlər, türk qəhvəsi deyirlər də və yaxud da yeməklərin içinə tökürlər. Yəni onun tozu həddindən artıq güclü antioksidant bir maddədir. Və təsəvvür edin ki, bu üz dərisində də necə gözəl bir təsir göstərir. Dərini həm nəmləndirir, həm bu sızanaq izlərini dəridən yox eləyir. Eyni zamanda
zamanda bu günəş şüalarının dərinizə olan deməli təsirini azaldır. Tərkibində həm E vitamini var, həm omega turşuları ilə zəngindir. Yəni erkən qocalmanın da qabağını alır. Ona görə də bu peptid serumun yəni çox mükəmməldir. Kremi də, serumu da. Eyni zamanda tərkibində şi yağı da var xanımlar. Bu şi, üzr istəyirəm. Həm şi yağı var, həm jojoba yağı var. Bu jojoba yağını da 1930-cu ildə araşdırmalar aparıblar ki, digər bitkilərdən alınan yağlarla bu yağın arasında fərq var. Yəni görürlər ki, bu jojoba yağı digər yağlardan daha fərqlidir. Bunun tərkibi balinadan əldə olunan yağla eynidir. Yəni baxın, görün necə gözəl məhsuldur və tərkibində də eyni zamanda bu kremin hialuron turşusu var. Hialuron turşusunun 1 qramı 6 litrə qədər su saxlaya bilir. Təsəvvür edin ki, bu onda görün dərinizdə, yəni nəinki nəm itkisini azaldır, uzun müddətdə dərinizdə olan suyun azalmasının qarşısını alır da, yəni su itkisinin qarşısını alır, uzun müddət dəriniz nəmli qalır. İndi təsəvvür edin, siz onun serumunu da istifadə eləsəz, kremini də istifadə eləsəz, dəriniz həddindən artıq gözəl görünəcək, həm nəmli olacaq, həm canlı olacaq, o mat görünüşü, o solğun görünüşü tamamilə itəcək. Yəni quru dərilər bundan istifadə eləsin. Yəni eyni zamanda sızanaqlı dərilər də istifadə eləsin və səbəbini dedim də, yəni tərkibi çox zəngindir. Bizim kollagen kremimiz, kollagen serumumuz bu nə üçün lazımdır? Bayaq o göstərdiyimiz kollagen kremdir, gecə serumuna bir yerdə xanımlar. Bunlar 20 yaş üzəri, 25 üzəri xanımlar rahat şəkildə istifadə edə bilər. Yəni həm də tərkibində C vitamini olduğuna görə sızanaqlara da faydası var, ləkələrə də xeyirdir. Amma bizim bu kollagen kremimiz daha çox 35 yaş üzəri xanımlar üçün daha effektlidir. Üzə və göz ətrafına da rahat şəkildə çəkə bilərsiniz. Göz qapaqları üzərinə sallamanın qarşısını alır, üzdə sallamanın qarşısını alır. Yəni kollagen effekti çox yaxşıdır. Yəni düzənli olaraq istifadə edin və dərinizi masaj edin. Aşağıdan yuxarıya doğru. Ümumiyyətlə səhər tezdən də üzünüzü yuyanda, üzünüzü alından yuxarı aşağı eləməyin də, suyu çənənizdə yuxarı elə bir qaldırın, suyu üzünüzü elə yuyun. Yəni ki, üzdə sallanma olmasın. Digər kremimiz, serumumuz ağardıcı zərdabdır. Bax, bu ağardıcı zərdabı, yəni bunu üzdə ləkə olarsa, vitamin C serumu ilə də qarışdıra bilərsiniz və yaxud da antifreklisli serumuna da qarışdıra bilərsiniz, üzdə tətbiq edə bilərsiniz. Bax, bu vitamin serum üzdə olan ləkələri ağardır. Əgər istəsəniz, qol altıdır, bikinidir, dizlərdədir, bunlara da istifadə eləyib, üstündən də vitamin kremi çəksəniz, çox mükəmməl nəticə alarsınız. Bu CBR zərdabıdır. Bu nə üçündür? Bu saç üçündür. Saçdakı yağlanmanı aradan götürür bu zərdab. Yəni kim yağlanmada? Məncə saçdakı olan yağlanmadır. Bir dəqiqə. Dəqiq bilirəmsə. Hə, söyüd qabığı, söyüd ağacı qabığın tozunu varsa, xanımlar, bu mütləq, saçı düz demişəm. Çünki bu yağlılığı götürür. Yəni üz dərisinin serumların tərkibində əgər söyüd ağacının qabığını görürsünüzsə, bilin ki, mütləq o şey üçündür, yağlılıq üçün. Eyni zamanda da sink var. Sink özü saçda olan yaraları sağaldır, saçı uzadır, saç dibini möhkəmləndirir, yağlılığı götürür və saçların tökülməsinin qarşısını alır. Yəni digər biz şirkətdə işləyəndə şampunların içinə bizə məsləhət görürlər ki, sink tabletkası əzin atın. İndi təsəvvür edin ki, bunun özünün tərkibində sink var. Sonra burada Hea kokteyli, bu da möhtəşəm, saç tökülməsinin əleyhinə çox möhtəşəm bir kokteyldir. Sırf saç tökülməsi və yeni saçların çıxmasıdır bu. Bunun bir flakonu bir günə işlədirsiniz. Yəni saç üçün bir günə işlədirsiniz. Bu nədir ki, saç dərisini tağ-tağ ayırırsınız və başının rezini var. Damcı şəklində saç diblərinə, alnınızdan axıra qədər masaj, yenə də masaj edə-edə daha yaxşı olardı ki, bizdə dermoroller var idi. Mən ondan gətirmişəm Türkiyədən. Çox qəşəngdir. Əvvəl burada da var idi, sonra gəlmədi. Dermoroller vasitəsilə də mütləq masaj eləyin. Masaj eləyəndə artıq orada qan dövranı yaxşı getdiyinə görə yeni saçların çıxmasına da səbəb olacaq. Həm də ki, saç dibi möhkəmlənir və saç tökülməsinin qarşısını alırsınız. Digəri isə multivitamin kompleksidir. Bu nə üçündür? Bu da saç dərisi, saçlar, yəni bəzən olur cansız, mat görüşlü olan saçlar var. Elə bir ki, sanki cansız bir saçdır, ölü bir saç dərisidir. Bax, bu multivitamin serumu saçları canlandırır, saç parlaq çıxır, gözəl olur. Hər iki serumu da istifadə edə bilərsiniz. Birini səhər çəkib,
birini də axşam çəkə bilərsiniz. Yox, imkan yoxdursa, yəni bir-bir də istifadə etmək olar. Hər ikisi saç üçündür. Peeling gel nə üçündür? Peeling gel xanımlar daha çox quru dərilər rahat şəkildə peeling geldən istifadə edə bilər həftədə bir dəfə. Çünki onun tərkibi düyü unu olduğuna görə həm dərini yumşaldır, həm də bu düyü özü dəridə rəngi açır. Bir ton dərinin rəngini açır. Ona görə də rahat şəkildə peeling geldən quru dərili xanımlar rahat şəkildə istifadə edə bilər. Digər bizim cilt bakım kremimiz bu Med cilt bakım gedir də xanımlar. Dəridə olan qızartı, dəridə olan allergik reaksiyalar, yəni çox gözəl effekt verir. Eyni zamanda dərini, necə deyim, ləkələri də ağardır, deyim sizə. İlkin olaraq dəriyə vursanız, dəridə olan qızartıları da götürür, dərini qidalandırır. Çox qəşəng, balaca olmağına baxmayın, effekti çox gözəldir. Yəni tərkibi olduqca zəngin bir kremdir. Peptid kremi də bayaq danışdım sizə, serumundan bir yerdə çox güclü nəmləndiricidir ki, tərkibində çox güclü allantoin maddəsi var. Ümumiyyətlə allantoin, baxın, hansı kremin, losyonun tərkibində varsa bilin ki, bu nəmləndiricidir. Bir də antifreklesin kremi. Antifrekles nə üçündür xanımlar? Adından göründüyü kimi tərcümədə çillər gedir, çillər üçün, yəni anti-çillər. Ləkələr üçündür. Bunu da istifadə edən zaman üz dərisinə səhər axşam düzənli şəkildə bunun serumu da var. Desə serumu bitib. İlk öncə serumu və üstünə də kremini çəkirsiniz. Səhər axşam düzənli istifadə etsəniz, yəni möhtəşəm nəticə alacaqsınız. Ləkələri açır. Dəridə olan ləkələri çox qəşəng açır. Antifreklesin kremi. Sonra gəlir bizdə nəm maskası. Xanımlar, quru dərilər üçün istifadə olunan məhsullardan biri də nəm maskasıdır. Nəm maskasını da deməli dəqiqə burada yazmışdım. Deməli, nəm maskasını gün ərzində həftədə 2 dəfə, 3 dəfə istifadə edə bilərsiniz. Üzünüzə çəkdinizmi 15-20 dəqiqə üzünüzdə saxlayın. Ondan sonra su ilə çox qəşəng durulayın. Bunun da tərkibdə şi yağı var. Ondan sonra tərkibdə skualin maddəsi var, okaliptus yağı var. Skualin maddəsi çox güclü. Bu da nəmləndiricidir, sakitləşdiricidir, bərpa edicidir, dərini qoruyur. Yəni çox, yəni quru dərilər üçün çox yaxşıdır. Hansı ki, erkən qocalmanın qarşısını alır. Bir də ki, bu quru dərilərdə dartınma, yanma hissləri olur. Bax, bu nəm maskasının tərkibinə görə bax, o problemlər aradan qalxır. Həftədə 2-3 dəfə rahat şəkildə istifadə edə bilərsiniz. Yenə deyirəm, bir çox nəmləndirici maddələri çalışın, boynunuza da, sinənizə də istifadə edin. Sonra bu nədir? Arındırıcı maska xanımlar. Deməli, ən çox problemli dərilərdən biri də yağlı dərilərdir. Bayaq dediyim kimi, yağlı dərilərə çay ağacı üz yuma gelindən istifadə edə bilərsiniz. Sonra çay ağacılı ada çayından istifadə eləyin. Bir də ən çox istifadə olunan iminli yağlı dərilər üçün arındırıcı maskadır. Niyə? Bunun tərkibində sink var. Tərkibində B5 vitamini var. Çoban yastığı var. Bir də gliserin də var, dərini eyni zamanda nəmləndirir. Bir də cadı fındığı özü var. Bu da çox gözəl məhsuldur. Bir çox məhsulların tərkibində, yəni bu bitkidən var, cadı fındığı bitkisi. Sink bilirsiniz ki, ümumiyyətlə dəri sağlamlığı üçün çox vacib bir mineraldır. Yəni yaraları tez sağaldır, hüceyrələri yeniləyir. Yəni buna görə də bu sızanaqlar ki, yəni çox sızanaq olur, irinli yaralar olur, sonra da onun ləkələri qalır. Bax, sink çox ona kömək elədiyinə görə, yəni bu maskanı da həftədə 2 dəfə üz dərzinizə çəkin, hardasa bir 10 dəqiqə üzünüzdə qalsın, ondan sonra üzünüzü durulayın, yuyun. Mütəmadi istifadə eləsəniz qəşəng nəticə alarsınız. Bu da Powerful tonikdir. Hazır tonikli pedlərdir xanımlar. Bu pedlərdən elə bil üzlərinizə makyajınızı silirsiniz, üzünüzü silirsiniz, tonikdir. Yəni bu da üzünüzü sanki üzünüzü qidalandırırsınız da, yəni hazır tonikdir. Yəni bu pambığı başqa nəsə tonika batırmağa ehtiyac yoxdur. Hazır tonikli pedlərdir. Bizim gliserinli aloe vera sabunumuz var, bir də yosunlu sabunumuz var. Bunlar hər ikisi üz üçündür. Özdə bu tam təbii tərkibli sabunlardır xanımlar. Bunların Bakıda olan yosunlu sabunlardan da var. Amma xanımlar, bir-iki xanım mənə dedi ki, orada sanki elə bir ki, üzünü cızır, süngər yeri adamın üzünü cızır. Amma bu Türkiyədən gələn məhsullar, bu sabunlar çox gözəldir. Gliserinli olan nəmləndirir, mən biləni. Aloe vera olan bu sızanaqlı dərilərə də çox qəşəng kömək eləyir, həm də nəmləndirir. Digər olan hər ikisində gliserin var. Gliserin nəmləndirir.
aloe vera yağlı dərilər üçündür, mən biləni. Yosun olan quru dərilər üçündür, səhv eləmirəmsə. Yəni onu da bilin ha. Yağlı quru dəriyə baxın mütləq. Çünki sonra problem yaramaz. Bu da istifadə etdiyimiz qablar üçün. Hətta bunların bu qab yuman şampunlar var xanımlar. Onların arxasına baxın, yazılıb ki 5 litr suya 1 tatlı qaşığı qatırsınız. Nə qədər qab yuyursunuz. Düzdür, mən elə istifadə eləməmişəm. Yəni balacadır, amma keyfiyyətlidir deyim sizə. Sonra yağ kir təmizləyici, bu da yaxşıdır, bu da çox effektlidir. Bu da bizim zərdaçalımızdır, sarıkök. Bu da qida əlavəsidir. Ümumiyyətlə xanımlar, baxın, ən çox sarıkökdən harda, zərdaçaldan harda istifadə edirlər? Hindistanda. Ona görə də orada xərçəng riskinə tutulma ehtimalı %30%dir. Çünki onlar zərdaçalı həmi maska kimi üz dərisinə, saçlarına, yeməyə həddindən artıq çox istifadə edirlər. Yəni qaraciyərə falan çox böyük effekti olan bir məhsuldur. İmmuniteti də gücləndirir. Yəni uşaqlar da istifadə edə bilərlər. Ümumiyyətlə 6-7 yaş üzəri, bəlkə də 11 yaşdır, bilmirəm. Bir dəqiqə baxın buna. 11 yaş üzəri gündə özünün ölçəcəyi var da, yəni o ölçəcəyini gündə bir dəfə bundan istifadə etsinlər xanımlar. Ayda, bir dəqiqə. Bir dəqiqə üzr istəyirəm. Digər qida əlavələrimiz qurtarıb, hal-hazırda ancaq sarıköklü var. Yəni uşaqlarınıza verə bilərsiniz özünüz üçün. Yəni qaraciyərə falan çox-çox böyük faydası var. Bunlar da var maşallah. Ay yox. Elə biləm ki. Dəqiqə. Xanımlar, səsiniz gəlmir. Mən özünüzümə mı danışıram, yoxsa məni eşidirsiniz? Gönül xanım, narahat olun. Başınızı ağrıtmadım, bir dəqiqə. Eşidirik, həm də çox zövq alırıq səsimizdən, məhsulların tərkibindən, narahat olmayın. Aha. Bu getdi, bu qida əlavəsi getdi. Bunlar da şeydir, yaxşı ki bunun qiymətlərini aşağı saldılar. Probniklərdir. Bu məhsullardan da xəbəriniz var onsuz da. Probniklərdir. Bu da çantadır. Başqa suallarınız varsa xanım buyurun. Hansı məhsul haqqında daha geniş, bəlkə nəyisə demədim mən. Nə sualınız var məhsullarla bağlı? Demək olar ki, bir çox məhsullarımız bitib xanımlar. Onlar gəlsələr, onlar haqqında da geniş danışardım. Amma çoxsu yoxdur. Bir dəqiqə. Xanım, təşəkkür edirəm. Çoxdan da təlim keçmirdiniz. Mən düşünürəm ki, bugün keçilməyən təlimlərin haqqını verdiniz. Yəni özünüzü yaxşı şəkildə sığortaladınız. Çoxdandır. O işi niyə kupayın ölüm mən? Mənlə bərabər durdu, yatmadı, qulaq asır. Çox sağ olun, təşəkkür edirəm. İndi mən təlimi dayandırım. Yeni gələnlərimizə bu video şəklində göndərəcəyik deyə. Sonramızda xanımlar suallarını verə bilərlər. Kim istəyir sualını versin. Onsuz da bu yatmır. Mən qulaq asıram sizə.